sonuçtan bu güne kadar Rus'un emrinde olan 5. kolon bugün de dahilimizde bütün devlet postlarını ele geçirip idare edirlər. Çok sizden xahiş edirəm dostlar. Söhbət her birinizin geleceğinden, her birinizin övladının geleceğinden gelir. Söhbət dövlətçiliğimizden gelir. Dikkatle kulağı asın, dinleyin. Başa düşmədiyinizi burada sual verin. Biz çalışacağız ki dönün dönə Həsən Bey'den xahiş edilir, bu şeyleri izah edilsin. Uzun müddətdir mən xahiş edirəm bu bizim cənablı kardeşlerimizden ki bu mövzuları getirin gündəmə. Getirin gündəmə, xalq birbirini tanısın, bilsin ki keçmişdə nə baş verir. Bugün müasir gənclik şimalda 99% nə xiyabanı tanıyır Həsən Bey, nə pişəvərini tanıyır, nə Səttarxanı tanıyır. Heç biri bilmir ki bu xalq bir əsrdə 3 dəfə inqilaba qalxıb, 3 dəfə dövlətinin müstəqilini elan edib, 4-cü də Məhəmməd Əmin Rəsulzadənin başlıq altında şimalda olub. Dünyada belə bir xalq yoxdur, əziz vətənlər. Özünüzü tanıyın, özünüzü bilin. Damarınızda axan qana güvənin. Başqa heç kəsə. Həsən bəy, üzr istəyirəm. Bəyənmə və paylaşma yaddan çıxmasın. Buyurun. İstalin sözü boldu ki, pişəvəri komünistəyi arxasını boşaldın. İçəridə də fars faşisti, fars şovinisti kamilən karşınası olunmuş bir fondasyonlu bir iş götürdüler. Dediler, bunlar deyir, bir söz qurdular avamın ağzına. Bunlar komünistdir. Kom mən elədiler. Dediler, latin dilində, rus dilində, yani xuda, Allah. Nist, fars dilində, yani yox. Bunlar deyir, Allah yoxdur. Qurban mən, bu insanları yaşamışam. Mən həqiqətən bu insanları gözümlə görmüşəm ki, nə cür fədailəri hücum gətirib, çaparçı eləyirmişlər, fədailərin bir ayağını bağlayırmışlar bu Arabiya, bir ayağını bağlayırmışlar Tərbizdə bu Arabiya, çəkirmişlər bu insan iki şaq olurmuş, deyirmişlər ki, bu deyir komünist, Allah yoxdur. Bax, bizim millət, biz bu işkəncəni yaşadıq. Pişəvəri niyə devrildi? Dişar dedi, komünist dəyir bunu yıxın. İçeri dedi, komünistdir bunu yıxın. Bizim o dövrdə gəldi, bizim ən vəhşət naç dövrü, biz Pişəvəri dövründə yaşayırıq. Gəlir bizim 30 min nəfərə yaxın insanımız eydam olur. 70 min nəfərə yaxın İranın güney bölgəsinə və dustaqlara və eləcə də quzeyə qaçqın olurlar. Ki çox ziyalılarımız bugün vardılar, həmən dövrün insanlarıdırlar. Burada o 100 min nəfərdən söz gedir. 100 min nəfər ya edam olub, ya İranın başqa bölgələrinə sürgün gedib, ya Quzey Azərbaycana qaçqın olublar, ya dustaqlanıblar. 100 min nəfər bir xalqın ziyalısı qətliam olur. Buna qətliam mı deməzlər, soyqırım deyərlər. Bizim xalqa bir soyqırım yapılır. 100 min nəfər gedəndə bizim millətdə qalır əvam. Tudə nə olar, əvam nə olar? Bir atalar sözü var, get naxıra, ca axıra. Yaz əkinçi, qış dilənçi. Bu əvam bunu yaşar da. Bizim əvam üçün ziyalılarımız hamısı nəsil qoşu oldu. Bizim ziyalılarımız, aydın düşüncələrimiz eydam oldular, aradan getdilər. Biz 50 il əqim olduk. Bizdə düşüncə 50 il qısır oldu. Barmaq sayı oldu. Şəhriyara Heydər babasının intişar verdi. Bizdə can verdi. Amma bir mərizə can verersen biraz gündəmdə qalar. Biz o cür yaşadıq. Bizim xalqın içindən 100 min ziyalı o getdi. Biz 50 il geri düşdük. Bax, Çehrəqanı burada tanıyacaq. Çehrəqanı gəlir Pişəvəridən 54 il sonra. Yani kamilən qıtlıq var, var, düşdür Cavad Heyət rəhmətlik, varlıqda ziyalıların başını bir yerə yığır, o çırağı bir işıq saxlayır, o ocağı yanar saxlayır, o ocağımızı közlü saxlayır, isti saxlayır. Əli Təbrizli varımızdır, amma bunlar ziyalı arasındadır və yazı üstündədir və qaçaraq öyrəncilər arasındadır. Öğrenci ilə tuğda kütlü arasına bir körpü vurulmayıb. Yoxdur.
Çütüle bilmir ne var? Öğrenci bilir, bizimdir. Üreh kanı yiyir. Başa sala bilmir tuğdeni. Buna bir eren kişi lazımdır. Sehniye gele. Azerbaycan diye. Azerbaycan'ın kağız üstünde dayanıp mikrofonlarda diye. Burada biraz vaxt azlığı da olsa məni bu Buyurun, zeşilik. buyurun, danışın, Burada buyurun. mən bir məsələyə qayıtmalıyam. Burada həm zamandır 54 il Pişəvəridən sonra Çehrəqanının Təbrizdə aday olması və Quzeyin bağımsız olması. Quzey bağımsız olanda İran hakimiyyəti, bu gün de İran hakimiyyətinə ən büyük problem Quzeydə bayrağımızdır. Bunu heç birimiz heç zaman unutmayacağız. Bunu İran hakimiyyəti heç vaxt bunu unutmayır ki, heç zaman, bugün Erməni ilə de işbirliği olmağı o bayrağımızdan korkur, o istiqlalımızdan korkur bizim. Gəlir İran'da, Güneyde, Cumhuri İslami bir de bir, belə deyim, coğrafya soyqırımı yapır. Ya coğrafya qətlamı yapır. Bu yeni bir istilahdır, mən işlettim. Bu ne demektir? Gəlir. Naxçıvan, mesela bir insan bir Azerbaycanlı yola düşür, Araziyani gəzə. Araz'ın sahilin gəzə. Evlat babasından soruşar, baba Araz'ın o tayın adı nədir? Deyir, ora Naxçıvandır. Güneyində ustanın adı Azerbaycan'ı qərbidir. Yani Azerbaycan'la Naxçıvan qonşudur. Biraz gəlsələr bu doğuya sarı. Üst olur Ermənistan. Altta yine Azerbaycan adı var. Yani Azerbaycan'la Azerbaycan konuşu değil. İran geldi burada bir Sırat Körpüsü'nden zarif bir siyaset işletti. Azerbaycan'la Azerbaycan konuşu olmaya. Biraz doğuya sarı giden de Qarabağ'la Azerbaycan'dır Qarabağ. Güneyde Azerbaycan adı var. Azerbaycan şərqi konuşu olur. Azerbaycan'la Azerbaycan konuş olur. İran tam getdi. Ermənistan'ın arkasında durdu. Lojistiki, nizami, iqtisadi her sahədə. Ermənistan Qarabağı işğal elədi. Qarabağı işğal eləyəndən sonra indi nə oldu? Güneydə Azerbaycan adı var. Quzeydə Ermənistan adı var. Və nəhayət gəlir bu Beyləqana, Biləsuvara, Lənkərana, Astarıya. Quzeydə Azərbaycan adı var. Güneydə Ərdəbili ayırdılar Azərbaycandan. Ərdəbilin adının üstündən Azərbaycanı sildilər. Adına dedilər Ərdəbil bölgəsi. Bax, bu maraqlıdır. Bugün biz tarixi Azərbaycanıq. Həmədandan tutu Dərbəndə. Amma Araziyani biz Azərbaycandan qonşu deyir. Bunu mən bilirəm. Siz bilirsiniz, bizim güneyde olan milletçilerimiz, faallarımız bilir. Ama bir Tuğdiye diyen de bilmir o. O Gənc deyir, bura nesiller bilir ve avam Azerbaycan'dır, cemaat bilmir. ora Naxçıvan'dır. Bura Azerbaycan'dır, ora Ermenistan'dır. Bura Erdebil'dir, ora Azerbaycan'dır. Ahı bu dese ora Azerbaycan'dır, bura da Azerbaycan. Bu diğer Azerbaycan'dır da. Bu ayrılık nedir bizim ortamızda? Gelir, sözümün canı budur. Bizde bir. Ziyalı soyqırımı olur. 50 il biz qısır qalırıq, əqimləşirik. Bir de gəlir, coğrafya soyqırımı olur. Azərbaycanla Azərbaycan qonşu deyir. Güneyde Azərbaycan adını silirlər məntəqələrin adından. Burada bir Çehrəqani gəlir. El cana gələndə, el usananda şer kimi meydana gələn ölməsi. Burada bir Çehrəqani ne yolla edebilir? İran'ın Şurayı Nicehbanından seçkilere ələhqəlbir bir koyan qurumdan soğuşabilir. Bu gelir Təbriz'de mikrofon götürür eline. Birinci defa olarak Təbriz'de kulaklar zulmüden, korkudan bunu eşitmeyipler. Görürler məsciddə, görürler soxənranilərdə, danışıqlarda ses gelir. Mən Sattarxanın çəkməsini geyib Tehran'da parlamana gedəcəyəm. Bu Azərbaycanın haqqını almasam geri dönməyəcəyəm. Çehrəqanı məruf soxanlar nerede o zamanlarda?
Və yaxud çoxlu bunun birinci dəfə olaraq mikrofondan, Cümhur-i İslaminin mikrofonundan deyir ki, 100 il bundan qabaq dünyanın ən gözəl 5 şəhrinin, ən böyük 5 şəhrinin biri Təbriz. Bugün İsfahana, Yəzdə, Kermana, İranın Fars zonasına ayrılan Buca 300 qat Təbrizdən çoxdur. Cibhədə qanı Türk verir. Tərbizin pisliyəçi aşur deşkəri, pisliyəçi aşurası verir Səddamın qarşısında. Bodcanı Fars zonası aparır. Birinci dəfə mikrofondan bunlar səslənir. Bu səslənəndə bir mucizə deyə bilirlik yaranır. Həmən düşdür heyət, Əli Təbrizlilər yaptıkları fondasyon öğrenciler arasında olan, danışqah arasında olanla kütlə arasında bir körpü yaranır. Birinci dəfə Şıx Məhəmməd Xiyabanıdan sonra, Pişəvəridən sonra Təbrizdə Çehrəqaninin təvəssüsü ilə bu səhnə yaranır. İndi Çehrəqaninin o tarixindən 24 il keçir. Mən burada bir bala Məcid bəyə mən dedim, çox sağ olsun, mən öz həddimdə bir vətəndaş kimi, bir şəhrivəndi kimi mən bunu deyim. Mən Sayın Düşür Çehrəqaninin təşkilatçı var, camıq ona üzv deyirəm, heç sempat da deyirəm. Məcid gilində təşkilatı ilə problemim yoxdur. Mən bir aktiv, belə deyim, əlimdən gələn qədər araşdırmaçıyam, yazıram. Bu qədərdir. Yəni, mən milli hərəkət açısından, mən bir dənə vətəndaş açısından gəlmişəm, burada danışıram və mən Məcid bəydən də təşəkkür eləyirəm. O şey sədri var ki, gəlir, çıxış eləyir, çıxışla cavab verir. Həqiqət budur ki, qurban və bizim hərəkətdə bu yoxdur. Bizim hərəkətdə soyqırım yenə var. Bax, burada bir üzr istəyirəm, qonu çoxdur. Burada mən bunu bir dayandırıram. Soyqırım dedim, bizim beynimizə bir Xocalı soyqırımı gəlir. Şuşa getdi, Laçın yandı nəqəsdə, ölüm yağdı Xocalıda ələsdə, Kəlbəcər can verdi qollarım üstə, görmədi bu zulmü, İran kərəmi. Biz Xocalı soyqırımın yad edirik. Qurban bəy, bizim hərəkətdə bugünkü biz danışırıq, bizdə soyqırım olub. Ələna, bizim hərəkət... Düşdür Çehrəqani görükən buzdağının görükən qismətidir. 150 ila 200 dənə düşdür bizim hərəkətdə terror olub. Terror olub torpaq altına cümülməyib. Terror olub gedib oturublar evlərində. O Şücay Kəlbəcərinin bir şeiri var. Muxtəsər bir mənəm baş saxlamışam bir dəstə qudurmuş qurdun içində. Vallah bu Çehrəqanidir baş saxlayıb. Bugün gəlib danışa bilir ki, deyə bilir ki, mən varam. Bəqiyəsi soyqırım yapılıb, bəqiyəsi terror olub, hamısı çıxıb gedib oturub evində. Bax, bizdə bu rəsanənin azlığı var. Bizdə belə bir vahid rəsanə olmayıb ki, deyə müxalif, sən də göz sözü de, müvafiq, sən də sözü de cinən, məni bəyənə də bilməzsən, bəyənə də bilərsən, amma sözün nədir bu olmayıb. Elə oturublar bir dənə televizyonda varımızı, yoxumuzu təzgə tərkib eləyiblər, analiz eləyiblər, bu düşüncəmizə vara bilməyiblər, bu düşüncəmizə yürüyə bilməyiblər, bu insan nə deyir, nə mənə yazır, nə kitab yazıbdır, nə fəaliyyət edib, buna yürüməyiblər. Çox qəşəng, görürsən birinə namus saldırır, birinə ailəvi saldırıblar, birinə məşiyyəti saldırıb, filan bunlarla saldırıb, tərəfi zədə eləyiblər, çıxıb gedib oturub evində. Yəni bizdə ələn bugün bir dənə də bir ziyalı soyqırımı var. Mən təşəkkür edirəm Məcid bəydən buna görə ki, bu səddin ağzını sındırdı, gəldi, müxalif də olsa sözüm burada deyə bildi. Amma burada mən Sayın Məcid bəyə bu söz deyirəm. Siz bir ruznaməniqar ailəsindənsiniz. Özün bir təşkilatın televizyonunu idarə edirsən, sizə yanlış kəlməsini demək olmaz. Ya yalan deyirsiniz, ya ilə öz yalanınıza inanıbsınız. O günü deyir ki, mən bir qısaraq dedim ki, Çehrəqani budur. İndi bu adam bir təşkilat təmsil edir, ya bir xalqın. Əgər bir xalqın və Məcid bəy deyir ki, o yalnız təşkilatın təmsil edə bilər, Məcid bəy öz sözündə dedin, 20 ildir bizim düşdür Çehrəqanla problem varımızdır. Sayın Məcid bəy cavadı, bu 20 ildə bir dənə başqa Çehrəqanı niyə yarada bilməyibsiniz? Niyə getirə bilməyibsiniz? 24 ildir Çehrəqaninin Təbrizdə dediyi cümlələrdən sorur. Sizi demirəmiş, bizim hərəkət
Gəlin görüşümüzü qoyan qabağımıza bir fikirləşən, özümüzdə bir analiz aparan, hayat dediğin dağdan, dərədən ibarətdir, alçaqdan, uzadan ibarətdir, gecədən, günüzdən ibarətdir, xeyirdən, şərdən ibarətdir. Bu hayatın gözəlliyidir fərqlər. Gəlin bir düşünəyin. 24 ildən sonra, Çehrəqanidən sonra, niyə bir Çehrəqani yetirə bilməmişik? Ələn Çehrəqaninin taleyin İranda yalnız şəxsiyyətdir Çehrəqani, İran səviyyəsində bir Azərbaycanlı opozisyon kimi tanıyırlar. Yoxsa bəqiyyəmiz mini futbol deyirlər. Bizi tanıyan yoxdur, nə təşkilatlarımızı, nə şəxsiyyətlərimizi. Çehrəqani bizim yalnız şəxsiyyətlərimizdir ki, bugün Məmaliki Məhrusədə biz Çehrəqani potensiyelinə dayanıb baxmayaraq, bunun da çevrəsində potensiyeli daşıya bilmirlər. Zəhmət çəkən insanlar var, amma Çehrəqaniyə qəbi sosiyologlar lazımdır, cami şinaslar lazımdır, rəvan şinaslar lazımdır, ilumi siyasi oxuyanlar lazımdır. Bu insana məşvərət verirlər, bu insana müşavirə verirlər. Bunun çevrəsində də bu çatışmamazlıq var. Amma hər halda budur da, gərək olacağa biraz şükür eləyəsən. İran səviyyəsində, İran çərçivəsində sayın Çehrəqanını hamı tanıyır. Bugün onların biri ürəyindən də keçsə mən Azərbaycanlıyam. Gəlib mikrofon arxasında deməz səhər seçkidə mən Azərbaycanlıyam. Gəlib mikrofon arxasında deməz mən Sattarxanın çəhməsini giyib gedəcəyim Tehranın məclisində. Azərbaycan haqqını ala bilməsəm geri dönməyəcəyim. Yəni ölümünə orada mən savaşacağım. Da biri olmaz. Bilirsiniz niyə? Çünki Məcid bəy, sayğımız yerində sizin o günü danışdığınıza deyərlər saqqala soğan doğrama. Ya deyərlər Çehrəqaninin başını yarırsan, ətəyinə qoğurğa tökürsən. Bizdə bu bir şeydir ki. Həsən bəy, bizdə deyərlər başın kəsib bığın tumarlamaq. Gözəl, gözəl. İndi bu bir şeydir ki. Bu bir şeydir ki, İranda bugün ziyalılar bunu bilir. Heç ziyalı gəlib Çehrəqanını yaşamaz. Niyə? Diğer bu Çehrəqani getdi onu dediği, ne durum yaşayır? Biri deyir, hanımın filan yerde işleyir. Mən indi burada mülteci. Mən insanam da, mənə bir hava Allah tərəfindən mühdədi. Çörəklə su para inandır. Mən bunu çalışmalıyam. Çevrəmə baxmalıyam. Hangi iş uyğun olsa gedib onu işləməliyəm. Ne olur, mən Güneydə öğretmen oldum. Quzeydə neler yaşadım? Quzey haqqına, quzey ehtiramına dilim gəlmir deyəm. Soğan da soymuşam. İndi bu səhər mənə eyb olacaq, sən soğan soyubsan. Bəli, insan gedər soğan soyar, para qazanar da. Çehrəqanını bilən, Çehrəqani kimi də durub Təbrizdə gür-gür mikrofonun arxasına keçməyəcək. Deyəcək, o keçdi, hangi fərə, hangi taliyə yaşadı. Ən azı hakimiyyət tərəfindən nə oldu, oldu. Öz fikirdaşları da bundan biri gəlir deyir ki, sənin xanımın gedibdi filan restoranda işləyib. Filan restoranda insan var da, üzr istəyirəm, qeyri insan bir şey yoxdur ki, bu şərəfdir, bu iftihardır. Pəs Çehrəqani 24 il bundan qabaq Tərbizdə İttilaat Əmniyyəti yırılar ki, dedi əyginən bizə, bax dəvər ol. Gəldi dedi ki, mən xalqımın gözünə baxıb, xalqımın gözünə baxıb o xalqıma söz vermişəm. Mən o sözə sadiq qalacağam, mən o sözə sabit qalacağam. Pəs eşq olsun Çehrəqaniyə, hətta razı olub, ailəsi gedə restoranda işləyə, xalqına verdiyi sözə sadiq qala. Sayın Məcid Cavadi, o günü deyirsiniz, mən da tarixdir da, üzr istəyirəm, mən bu şiirimin birinci, bir də deyim ki, Çehrəqani, həmən ki deyirəm bizdə ziyalılar soyqırım olub, birinci bir televizyondan əyəxladılar. Özə metod nədir? Məcid bəy o günü dedi ki, Axıçın Zehtabi ölüb da, hayatta yoxdur ki. Allah rəhmət eləsin. Hərəkətin böyücü Zehtabidir, Çehrəqani deyir. Axıda hayatta yoxdur ki o. Burada da, o televizyonda da deyirlər, Məmməd Əmin Rəsulzadə çox böyük adamdır. Çehrəqani dediyi sözdür, fırıldaqdır, yalancıdır. Bax, Çehrəqaninin taliyinə bax, deyir, əflatuna nadan gülər, qafil ağlı səylənəndə, mərdi tənə söz öldürər, gedə gəlib bəylənəndə, qəza bəd gətirsə əgər, qaş düzəldən gözü tökər,
Hörmətli dostumuz Məcid bəy, mayalar cərdən çəkib gedər, çehrəqanı kimi nərrər yorulub əylənəndə, çehrəqanı kimi ərrər yorulub əylənəndə, hər halda yorulmamız yoxdur, əylməmiz yoxdur. Yenə Ramiz Roşana bir dönüm bitkə deyir ki, biz ölən deyirik, azalim, əl çək, bizə qaranlıqdan yol göstərən var, analar təzədən, atalar təzədən eşqə dolacaq, analar yenidən doğacaq bizi. Biz hələ getməli yollarımız vardır. Amma o günü Məcid bəy deyirsiniz, mən Zehtabi ilə millətçi olmuşam, 20 ildir bu fikir deyəm, filan. Zehtabi ilə 20 il bundan qabaq hayatını dəyişib daha. Bu bir. İkinci, bax, sizdən yanlışlık qəbul olmaz. Siz bir möhtərəm Ruznaməniqar ailədənsiniz, özün bir televizyon müdürüsən, bir təşkilatın üzvüsən. Deyirsiniz ki, Zehtabi bizə dedi ki, gedin Çehrəqanidən himayət edin. Çehrəqani 24 il bundan qabaq idi. Sən özün də dedirsən, mən 20 ildir millətçiyəm. Bax, bu paradoks. İstəmirəm, ha, tarix aparam. Son o gün danışanda bir Mahmud Bilgini savındınız, dediniz. Çehrəqani deyən tarixdə Mahmud Bilgin Sulduzda dəyərdi, İranın Quzey bölgəsində deyir. Mən də ona yeriyəndə, diqqət qoyanda, sən özündən elə bir cümlənlə mən idamə keş vermirəm, uzatmıram. Min dənə belə paradoksları vardır. Hər halda bunlara çox keçmirəm. Yenə də mən təşəkkür eləyirəm Məcid bəydən ki, yenə də mən o ürəyi alqışlayıram ki, gəldi aşkara belə sözün dedi. Mənim öz zəhnimcə, Sayın Mahmud Əli bəy Çehrəqani bu mənim sözüm deyir. Tarixin pasportudur, tarixin möhrüdür. Sayın Mahmud Əli bəy Çehrəqani Güney Azərbaycanın ən nümunəvi fiqurudur. Biz onu göstərə bilərik. Və bu gündə burada bir qısa çıxıram mövzudan belə ki, Orta Doğu Osmanlı devriləndən sonra qan içində boğuldu. Ədalət görmədi. İran da Məmaliki Məhrusi Qacar devriləndən sonra ədalət görmədik. Faşistlər gələnlərin üstünə, türklərə üzr istəyirəm, eşşək dedilər. Şumalıları namusla aşağıladılar. Lora axmaq dedilər. Kürdə dili bilməz dedilər. Hər millətə bir dənə söz qoşub onu aşağıladılar. Bu fars faşisti. Bizim Məmaliki Məhrusədə bütün millətlər sülhdə yaşadı. Bütün millətlər əmniyyətdə yaşadı. O Məmaliki Məhrusənin siyasi fiquru bugün düşdür Mahmud Əli Çehrəqanidir. Yəni bunu Sistan-ı Bəlutistanda da tanıyırlar. Ziyalıları, ən azı, ya öyrənciləri, ya ruznaməniqarları. Ərəblər də qəşək tanıyır. Xorasanda da tanıyırlar. İsfahanda da, Tehranda da. Bundan sonra bizim hancımızda bir potansiyel var. Biz belə bir potansiyeli gəlin buna bərabər olayın, güc olayın, bir-birimizdə nəqd eləyəyin, amma higarət yapmayayın. Bax, belə bir potansiyeli biz niyə hiç eləyək? O möhtəşəm dedik, Məmaliki Məhrusi Qacar, bugünkü İranda hər millət onu sevir, o Qacar hükumətini sevir, çün hamı ədalət görübdür. Bugün o millətlərin hamısını göstərməyə bir Çehrəqani varımızdır. Sayın Qurban bəy, mən yenə dönə-dönə təşəkkür eləyirəm. Bir gözüm belə saatlandır, sizin o bir saat vəxtinizdə. Yox, saata baxmayın, siz Həsən bəy, mən sizin söhbətinizdən açıq doymuram. Narahat olmayın, yesək olsun da Çehrəqanın vaxtından yiyəcəyik. Ve düz almayın. O da ki, xalq adamıdır, haqqın halal eləyir. Narahat olmayın, mən deyim də sizə. Bu millət üçün heç eləməmişik biz. Bu dəqiqə itirməli olan tək vaxtımızdır, canımızdır, boş şeydir bunlarımızı. Qurban verəcəyik. Əsas odur ki, xalqa lazım olan sözü deyək. Mən icazə versəz, siz elə mövzulara toxundunuz ki, mənim də o yaralı yerim bir balaca silkələndi. İcazə versəz, mən də bu şimallara bir mesaj verərəm. Buyurun. Həm də qoy elə güneylilər də bunu eşitsinlər. Dostlar, əziz vətənlər. Mahmud Əli Çöhrəqanlılar Əbifəz Elçibəylər Məhəmməd Əmin Rəsulzadələr, Xiyabanilər, Səttər Xanlar, Şəvərilər, ya Qacar olsun, ya Nadir olsun, ya Şah İsmayıl olsun, ya Cavad Xan olsun, bunlar belə tez-tez yetişən insanlar deyirlər.
Haklar günde çöreganlar doğmur, böğütmür. Ben çok istedim buradan Hasan Bey o kadar güzel bir fikir ile sürdü ki. Ben istedim Şumalı Canıplı kusuyla bu günleri bizim Şumalda, bizim Azerbaycan'da, müstəqil Azerbaycan'da olan siyasetçiler, vatandaşlar bir şeyi dikkatle nəzər alsınlar. Biz elə bu benim hoşuma gələn sözü demedi diye, bu benim partiyamdan değil diye, bu benim parti liderimden bir ne bileyim araya gelmir diye başkalarını karalamağa sarışmayın. Siz onları olabilsin gibi de 50-100 yıl bundan sonra o tip adamları görmeyeceksiniz. Bu halk onu size yetiştirmeyecek. Bugün sizin nicatınızdır belki de Mahmud Ali Çoroğanlılar, bir Mahmud Miraloğullar. Bakın başa düşün. Belki de senin son nicatını Allah sana son yüzü de bunu verip. Evvel Elçi Bey'i beğenmedi çoğları. Bugün de hakkında birçok adamlar ağzı ile danışırlar. Qədrin bilin birbirinizin. Bugün Cənubda kardeşlerimiz, Güneyli kardeşlerimiz, Mahmud Ali Çöhrəqanlının müəyyən fikirlerinden dolayı endişededirler. Rəncidədirlər. Narahatdırlar. Başa düşürəm, bilirəm. Bu haqqında, bütün Azərbaycan ocaqları haqqında hörmətli Mahmud Ali Çöhrəqanlı çox kəskin iddia münaya sürür. Mən bir huşunasam, mən təbii ki, qəbul eləmirəm. Amma bu bir lider, bu bir sözün deyibdir. O da, amma nə qədər lider olursa, o da insandır, o da səhv edə bilər. Onu da səhv məlumat verə bilərlər. Onun da hissləri var, duyğuları var. Burada Həsən Bəy bayaq dedi, əslində baxsanız dostlar, Həsən vətənlər, nə qədər acı olsa da mən bir daha üz istəyərək Mahmud Ali Çöhrəqanlının özündən və ailə üzvlərindən təkrarlamalıyam ki, həyat yoldaşı haqqında filan yerdə işləyirlər demirlər. Onu eyb kimi demirlər ki. O zaman həyat yoldaşının bəyəm restoranda qabiyon işləməsi eyibdir. Yox, qətiyyən. Onu başqa, çox əxlaqsız bir kontekstdə deyirlər. Namussuzcasına deyirlər onu. Məsələ bundadır. Adamı təhqir eləmək üçün, yəni namus məsələni kölgə salmaqla bunu deyirlər. Amma bu adamlar bir şey anlamalıdırlar. Bəzi bu deyən adamlar ki var, bunlar qərəzlidirlər. Müxtəlif mərkəzlərin tapışlığı üzrə edirlər. Necə ki, Şimalda bugün şəxsən mənlə bağlı, bizim televiziyayla bağlı, rejimin tapışlığını üzrə edən bəzi adamlar var. Bu da bəllidir. Söylər, əxlaq səxlasız, nə bilim, televiziyalarda o da söylədi, bir yerdə pis uşaqdır bunlar. Bunlara pulu vermek hür o da. O başka yolu yoktu. Ama minlerle axı insan var ki, bunları koşulanda bu axına başa düşmürler, fikirleşmürler ki, aya, bu deyilən so doğru mu? Mən də bu təndir isti deyə bir dən yapın prinsipiyle, mən də mərəkət eləməliyəm. Misal üçün, o günləri, Həsən Bəy, deməli, Facebook'da oxuyuram ki, bir nəfər status yazıb, Mahmud Ali Çöhrəqanlını güy Əbülfəz Elçi Bəyin düşməni kimi, güy Elçi Bəyi bəyənməyən bir adam kimi təqdim edibdi öz statusunda. Və o statusun altında mənim tanıdığım, savadına, ziyalığına bələd olduğum bəzi adamların yazıqlarını oxuyanda mən dəhşətə gəldim. Allahım, biz buyuqmu? İnsan belə mi olmalıdır? Heç ya sorğulamır o yazan adamdan ki, sənin faktın var mı sən Çöhrəqanlı barədə beləncə bir şaya yayırsan? Güya ki o Elçi Bəy istəmir, güya Elçi Bəy əleyhinə danışır. Soruşan yoxdur. Bax, qızışıblar, Mahmud Ali Bəyin əleyhinə döşürlər. Bir yədə, bir yədə. Biri söhür, obisi qızışır, obisi qızışır, obisi söhür. Belə-belə həndəsizliklərlə gedir. Hara gedirsiniz? Millət, hara gedirsiniz? Bax, Həsən Bəy dedi, belə oğulları xalqlar, millətlər 100 ildə bir, 50 ildə bir yetişdirməyədi və hər xalqa qismət olmur. Və bu günləri bir var partiya sədri, bir var hər hansı bir sosial qrupun rəhbəri, bir də var hərəkat lideri, xalq təmsilçisi. Millət, Mahmud Ali Çöhrəqanlı mələk zad deyil. Mən qətiyyən o iddada deyiləm. Mahmud Ali bəyin özündən o gün soruşdum, dedi, mən Allah deyiləm. Mahmud Ali bəyin iddianı ki, Allah zad deyil o. Soruşdum Mahmud Ali Bey peyğəmbərsə desə güldürür, peyğəmbər də deyiləm mən. Mahmud Ali Bey özü gözə bilir ki, günahkar bir bəndədir, insandır, o da səhv buraxa bilər. Hamı səhv edə bilərik. Amma sən mənim səhvimdən sui istifadə edib,
Mənim apardığım bu boyda işin karşısına çıxasan, bu boyda ideallara kölge sarasan, bir xalqın, bir milletin en müqəddəs duygularına ve arzularına zərbə vurasan, bu yaraşan bir şey değil. Ona göre de ben bu söhbəti uzatmadan çok isterdim ki Azərfilm kanalı Həsən Bey hamının yüzünü açıqdır. Bütün qüvvələr burada gəlib dostlara, kardeşlere bir-birinə iradını bildirə bilərlər. Ziddiyyət aradan qaldırılmalıdır. Hamımız bir araya gəlməliyik. Cənublu, şimallı, güneyli, güzeyli fərq eləməz. Hamımız bir araya gəlməliyik. Yoxsa elə MİT'in 100 ildə bir doğduğu bayaq Həsən Bey dedi 54 ildən sonra, Pişəvərdən sonra çöhrə qalını çıburtalığa. Bunu bütün dünya tanıyır, bütün İran tanıyır. Bütün İran türkləri tanıyır, Azərbaycan türkləri tanıyır, bütün dünya tanıyır adamı. İndi biz bunun eyiblərini islah edib, buna yardım edib, kömək edib, onun arxasında birləşməyə cəhd etməliyik, yoxsa ağzından insan bir dənə ehtiyacı sözlər istifadə edir, aa bu belə oldu, belə oldu, onu hörmətdən salma, təhqir etmək, alçatmaq, özümüzdə incitmək, xalqdan incitmək, qətiyyən. Hesab edirəm ki, Həsən bəyin buradan qaldırdığı məsələ olduqca vacib məsələdir və bu mövzular daha çox geniş müzakirə olunmalıdır. Həsən bəy, buyurun. Çox sağ olun. Bir də mən bir Məcid bəylə bağlı və genellikdə bir söz demək istəyirəm. Mənim öz nəzərimdə, hayatımda hər insanın arzı haqqı var. Arzını heç insandan almaq olmaz. Arzı bir şeydir ki, ona heç polis qüvvəsi də gəlib dəxalət edə bilmir. O arzı sənindir. Ən azı geri çəkdən yaşamasan da, o arzında yaşamalısan. Mən özüm deyərdim, ay ulduz kimliğin qoyasan qəlbi başına, kainatın ən gözəl şərəfinin biridir yaşarsan. Məcid bəy Türkiyə kimliyi var və yaşayır. Və çox da gözəl, mən həqiqətən bunu ürəkdən təbrik edirəm. Amma Sayın Mahmud Əli bəy Çehrəqaninin üzrə dövlətin dövlət marağı olar. Dövlətin Həsən Hüseyn marağı olmaz. Bunu biz qatışmırıq mıra. Amma Sayın Mahmud Əli bəy Çehrəqani bir səfər edə bilmir. Baxın fərqə, bunu acıqdan deyir ki, bu insan qədərdir. Bu insan qədərdir ki, İran hakimiyyəti mur üstündə həssas olub. Kimli ki, buraxaq, bir səfər edə bilmir. Yaxud, məsələn, bir dənə güneylə bağlı, həqiqət budur ki, Qurban bəy, bizim hərəkətdə öndə gedənlər ya komünistdir, ya fədaiyyəni xəlqidəndir, ya solçudur, ya mücahiddən dönmədi, ya ateist. Bu çox önəmli da, bizim hərəkətdə öndə gedən ateist var. Yəni, Tanrısın, Allahına kifir eləyir, özün də bu xalqa lideri bilir, birində lider dürtməliyir bu millətin beyninə zorla. Bu da, mən dışarıda liderəm, o içərdə liderdir. Həmən adam da Bakıda çox sərbəstdir, gedir, gəlir, ofisi var, işçisi var filan. Halal olsun, amma bir söz var. Bu Çehrəqaniyə də icazə yoxdur Bakıya gedə. Bəs bu insan qədərdir daha. Biz bu qədəri niyə belə müddəsini əlimizdən verək? Gəlin bizdən bunu Məmalik Məhruse ilə bağlı, İranla bağlı, Güney Azərbaycanla bağlı sevək daha. Bu insan sevməyə layiqdir. Bu bir. Mən əlbəttə o ateist ki dedim, bunlar bizim hərəkətin önündə gedirlər. Amma, bax biz zat mühümdür. Kök mühümdür. Çoxlu bağban cəlağ vurdu söyüdə. Ağac oldu, amma badam olmadı. Gül də açdı, çiçək verdi açlara. Hayf meyvəsində bir tam olmadı. Gəmkiş bu yollarda çox gəlmə cana, əslindən kəc olan çətinci qana, çoxlu alim, elm öyrətdi nadana, alim oldu, amma adam olmadı. Bax, çoxları gəlib bu hərəkətə, özünə mən liderəm deyir. Kökü, zatı solçudan gəlmədi. Leninist midir, İstalinist midir? Bugün keçib bizim qabağımızda. Bunlar alim ola bilər, bunlar qəşək danışa bilər. Amma mənim fikrimdə, mənim düşüncəmdə adam ola bilməzlər bunlar. Zamanı gələndə kökünə qayıdacaq. Yərcəun şey, kullun şeyun ilə əslihi. Hər şey öz zatına qayıdar, öz kökünə qayıdar. Bunlar hayatın, düşüncənin, mübarizənin 90-cı dəqiqəsində öz köklərinə dönəcəklər. Lenin baba deyəcəklər, Stalin yoldaş deyəcəklər. Bunlar gəlib, mən Azərbaycan
ona can qurban deyə bilməyəcəklər. Çünki bunları mayalanmayıblar. Bunlar bu köşkdə, bu söz üstdə, bu məntiqdə mayalanmayıblar. Sayın Qurban bəy, vaxt olmasa mən o Qarabağ məsələsinə bir keçməliyəm. Elə bax, onu... Gəlin, gəlin beləliyə, Mahmud Ali bəy gözləyir, artıq onun vaxtı da olsa da bir 5 ayda keçmişik. Sizlə söhbəti saxlayaq gələn dəfəyə. Çox sağ olun. Çox ciddi məsələdir bu. Qarabağ məsələsini yorulmuş auditoriya yox. Sağ, bir dənə rica varımdır. Mən dedim ki, Güney Azərbaycanda belə bir media olmayıb. Bir marifləndirmə, bir dənə xahişim var. Quzey məsələsinə bizdən bir xeyir dua istəyin. Həm iqtidarına, həm müxalifətinə bu qədər. Güneylə bağlı bu mikrofondan Güneyin çoxlu danışacaq sözü var. Çözülməmiş problemləri var. Çox sağ olun. Təşəkkürlər Həsən Məli. Mən sizin huzurunuzda buradan bütün Güneyli qardaşlarıma bir mesaj verim. Hamı bilsin. Dostlar, Azər Freedom kanalı millətin kanalıdır, xalqın kanalıdır. Burada bir-birinə zid mövqüdə olan insanların bir araya gəlib ziddiyyətlər aradan qaldırılması üçün hər şərait var. Bunu bilərsiniz. Xüsusilə Güneydən olan qardaşlarımız üçün bir prinsip müəyyənləşdirmək istəyirəm. Hamı bunu bilsin. Qardaşlar, siz bilirsiniz ki, mənim şəxsən Qurban Məhmədov Cəlaloğlu olaraq və televiziyamızın əsas fəaliyyət istiqamətlərindən biri Şimali Azərbaycanda, yəni Quzey Azərbaycanda mövcud rejimin aradan qaldırılmasıdır. Təbii ki, mən sizlərin, güneyli qardaşlarımın bu prosesə, bu və ya digər formada qatılmasının qət əlihinəyəm. Bunu mən sizdən gözləmirəm. Bunu mən sizdən istəmirəm. Çünki gözəl başa düşürəm ki, sizlərin hər birinizin Şimali Quzey Azərbaycana böyük ehtiyacı var. Sonra getməlisiniz. Mütləq orada olmalısınız. Mən bu hədəfə danışmaq istəmirəm. İstəyirəm bunu hamı bilsin. Bomba yarasında baxsaq, Həsən bəyə bir sual vermək istəyirdim. Onu, Həsən bəyə bu sualı yazın özünüzdə. Gələn dəfə söhbətimizdə mütləq buna istəyirdim, cavab verəsiniz. Bir reallıq var. Nə qədər paradoksal görsənsə də, nə qədər ziddiyyətli görsənsə də sizə, bu Quzey Azərbaycan, mən, söhbət məndən gedir. Mənim kimi Quzey Azərbaycan vətəndaşları ilə müqayisədə Güney Azərbaycanlılar Quzeyin müstəqilliyi üçün daha çox yanırlar, daha çox özlərini öldürürlər, daha çox arzuluyurlar və ən vacibi nədir? Quzeyin müstəqilliyinin aradan qalmaq ehtimalı belə ki, 100 ildən sonra birdən Quzey müstəqil dövlət kimi aradan qalxa bilər, bu bütün güneyliləri dəli eləyir. Niyə? Bu niyə sualın cavabı ilə inşallah Həsən bəy sizlə növbəti görüşümüzdə söhbətimiz davam edəyər. Olar mı? Təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Allah bəndə olun, var olun. Sağ olun. Əsləm vətənlər, dəyər dostlar, hörmətli xanımlar və bəylər. Dört bir yanından millet sel olup ahır küçeler meydanlar artık milletime dar gelir. Bütün millet bir gesesle Türkem diye haykırır. Boynu bükük yaşamak milletime ar gelir. Göylere yükselir bu ses haray haray men Türkem. Haray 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 men Türkem. Göylere yükselir. Belə, necə deyərlər, tazə-tazə enerji ilə maşallah çıxmışsınız, üzüzdən nur yağır. Mən də bir saatdir bu Həsən bəylə bir çətin söhbətdə üzülmüşəm, ağıllı var ki, yorulmuşam. Gəlin belə bir sizin eləyək. Deməli, sizin bir rəhmətli Əfəz Elçi bəylə məşhur telefon söhbətiniz var. Bilmirəm, onu siz özünü dinləmişsiniz yoxsa yox. Təbii ki, tərəfin biri sizsiz, nə danışmışsınız bilirsiniz, amma yayılmış o səs lentini
Mənə sağ olsun, dostlarımız göndəriblər. Əgər icazə versəydiniz, mən əvvəl onu təqdim eləyərdim. Çox gözəl. Qurban bəy, rəhmətli Elçi bəy, bir iki dəqiqə fəqət mənə zaman verin. Buyurun. Rəhmətli Elçi bəy, rəhmətli Məhəmməd Əmin Rəsulzadədən sonra ən nadir şəxsiyyətlərdəndir və ən nadir şəxsiyyətdir. O, Quzey Azərbaycan Milli Azadlıq Hərəkatının öndəridir, lideridir. O, mənim haqqımda Cüneyin xaricində təkcə şəxsiyyət ki, məni düşünürdü, məni anılırdı, məni yalqız bıraxmırdı, mənə əlindən gələn mənəvi yardımı əsirgəmirdi, rəhmətli yol bəyimiz Əbülfəz Elçi bəyidir. O rəhmətli mənim haqqımda çoxlu zəhmətləri var. Çöhrəqanlı Müdafiə Komitəsini bilirsiniz. O rəhmətli qurdu və Müdafiə Komitəsinin başındaydı. Əlindən nə gəldi dünya ictimaiyyətinə, mənim durumumu, o məzlumiyyətdə olan durumumu, ev həbsidə, beyin anfaktları, trambalar, nələr gəlmişdi başımıza. Bunları kamuoyuna, dünya ictimaiyyətini çatdırmaqda o rəhmətli nə əlindən gəldi, əsirgəmədi. Mən də onun aşıqlarından birisiyəm. Və o rəhmətliyin mənimlə təmasları var idi. 4-5 təmasları var idi. Bəlkə mən bunların bir ikisini gördüm YouTube-da və dinlədim. Amma ikisini, üçün də dinləməmişəm. Burada fəqət yine, derim, bir dəqiqədə mən zamanımı artırıram. Bunu deyim ki, əzizlər, mənim ürəyimin ən səmimi və uca yerlərində bir təxt var. O təxtdə əyləşən rəhmətli Əbülfəz Elçi bəydir. Mən o qədər düz bilməz deyirəm, o qədər namət deyirəm, o qədər könəz və danqaz və alçaq deyiləm ki, o cür uca bir insana mən təhqir edəyəm ya onu alçadam. Ona ədəbsizcəsinə bir söz deyəm. Diqqət edin. Düşmənlərimiz çox alçaqdılar, çox vicdansızdılar, çox şərəfsizdilər. Yəni, açığın deyim, üz istirəm, bağışlayın, cəndək qurdundan belə alçaq və əskikdilər. Təbəssüm buyurursunuz, o murdar cəndək düşər, ha çöldə qalar. Onu əmən, ondan qıdalanan o qutlardan da bunlar dəyərsiz və alçaqdılar. Dedim sizə cavab kasetin məsələsini. Bu adam Türkiyədə tanınır, Azərbaycan hakimiyyəti, dövlət deyil burada. O dövlətə qurbanıq biz. Var yoxumuzu o dövlətə və Azərbaycanın dövlətçiliyinə qurban edərik. Danışığı anlacla, tənqid edəndə, məhkum edəndə anlacla, o bayrağın uğrunda nə qədər reklam edəriz ki, çöhəqanlı ayrı bayraq çıxadıbdır. Anlamaz, Suriyə türkmənləri Azərbaycan türkləridirlər. Bayraqları var, olmalıdır. Liderdən eşitdin, qəbul elə, bitdi. Dünya hüquq prinsiplərinə və qurallarına və qanunlarına əsasən Suriyə türkmənlərinin müstəqil bayrağı olmalıdır. İraq türkmənləri Azərbaycanlıdırlar, Azərbaycan türkləridirlər. Amma Azərbaycan bayrağını qaldırırsa, ilk öncə onu məhkum eləyən Birləşmiş Millətlərdə Azərbaycan olmalıdır. Çünki bu separatizmidir, bu işğaldır, bu təcavüzdür. Anladın mı? Baxınız, Quzey Qibrisdə 200 min Oğuz türkünü öldürən Rumlar onları qətlam verirlər. Təcavüz, kəsmə, doğrama, məscidlərə doldurub yandırma və. Kim gedir oraya? Bax, orada Qurtuluş Ordusunun ideolojisini qoyan Türkiyə. Qurtuluş Ordusunu yaradan Türkiyə. Savaşanların çoxu Türkiyədən. Türkiyə öz bayrağını mı Quzey Qibris Türk Cumhuriyyətində qaldırdı? Yox, o anlır nə var nə yox. Quzey Qibris Türk Cumhuriyyəti başkəndi Lefkoşədi ona bayraq yaraddı. Buyurun baxın, tamam mı? Ona görə Azərbaycanın parçalanmış bölümlərində deyirəm, milli mücadilə, milli azadlıq hərəkatlarının müstəqil bayraqları olmalıdır. Bu dünya hüquq prinsiplərinə əsasən ən doğru işdir. Və Cüneyi Azərbaycan Milli Azadlıq Hərəkatının, Milli Mücadilə Hərəkatının, Milli İstiqlal Hərəkatının da bir bayrağı var. Bu ola bilər bir il olsun,
ola bilər 20 il olsun, ola bilər 50 il olsun. Azərbaycan ki bütövləşdi, Azərbaycanımızın bayrağı var. Hangi bayraqdır? Babamızın qaldırdığı 1918'də Bakıda dalgalandırdığı və qaldırdığı və bu cümləni söylədiyi bir kərə yüksələn bayraq bir daha ənməz. O büyünləri başıda çox möhtəşəm və müəzzəm dalgalanan Azərbaycanın əbədi bayrağıdır. Bizimki ne olacaq? Bizimki tarixin kutsal səhifələrinin birində yer alacaq. Ki bu bir zamanlar 1 il, 3 il, 5 il, 50 il Güney parçasının mücadilə bayrağıydı. Bitti. Ama gör neler bizim əleyhimize. Neler çöhrəqanlı güneycidir. Çöhrəqanlı bütün Azərbaycanın düşmənidir. Nə. Baxınız, bu adam Cavad Kaset satıldı Türkiyədə. Ya, bu cümlə demişmiş. Mənə səsmən də var. Bunu mənə yolladılar. Çöhrəqanlını mən tarix eləyəcəyim. Neçiyə satdı özünü? 30 bin dolar civarında. Ondan da bizlere az. Bunu hamı bilir. Dünya sizi bağışlamayacak. Milletimiz sizi bağışlamayacak. Satılmışsınız. Şeref ve heysiyetinizi Aliyev'in 3-5 parasına sattınız. Demek ki bu adam o zamandan başlayıb. Hey, mənə hər gün təmas. Mənim yaxınlarımın birisidir. Buna namus yamanı deyirdiler. Bütün hərəkətçilər bilir xaricdə. Palta otaqlarında. Oradan çatdım, çatdım, saat çıxdım. MHP'nin milletvekilini evine yolladım. Evine yolladım. Götdüm, apardım bunu, derim, aparım bunu. Tapşırdım, oğlum getdi Türkiye'ye. Götdü, apardı Dövlət Bahçeli'nin yanına. Maddi, mənəvi, nə əlimizden geldi bunun, bunu təmin eləmək üçün, buna köməkliyi üçün əsirgəmədik. Deməkdən o gündən heç təmas tutur, deyir, Əli, Vəli, quluyla bağlı. Nə ağrısı gəlir, Adanzaya qədər. Bunları mənə mətrəh edir, deyir, mən nəzərim istəyir. Gördüm birinde rahmetli Elçi Bey'le hey soruşur. Birisi ne soruşurdu? Dikkat edin burasında. Ve her bunu benim əleyhime istifadə etmeye başlayıblar. Çün dostlar bana haber verdi ki bu adamın montaj elədiği YouTube'a koyulub bunun adıyla ona göre mənə söz hakkı var ki bunu tozih verəm, izah eləyəm, açıqlayam. Bu adam mənə belə deyir. Paylaşın dostlar. Bitirirəm bəli. Mənə belə deyir. Rahmetli Elçi Bey'le bağlı. Bu kadar sen onu sevirsen, sayırsan, onu özüne ata, lider, önder bilirsen, yol bəyi bilirsen, tamam, bunu da Bakıda her yerde açıqlırdın, deyirdin ve sen etrafında olanlarla hamısı onu sen kimi sevirdiler. Dedim, yok, bazıları onu sevmirdiler. Deyir, o sevmeyenler rahmetli Elçi Bey'in hiç mənfi yönleri yoxudur, böyüdüleri yoxudur, mənfi hareketleri, mənfi əxlaqları yoxudur. Dedim, təhcə bir nəfər, tat birisi, tüp düşmanı. Bir qələt elədi rəhmətli Elçi bəyin haqqında. Bak, bunlar var ha, bunlar silir. Yani, bunların işi yoxdur. Deyin, nə dedi? Dedim, bunu dedi, bak, oradan saxlır. Zərtöşt Əlizadə dedi ki, rəhmətli Elçi bəy içərdi, keflənərdi, yıxılıb qalardı xiyavanlarda. Onu gəlib sevənləri yığışdırardı. Burası mənfəsi nə indi? Eliyibdi, montaj, şantaj üçün. Yayırlar. Əzizlər, gəlin meydana. Baxınız, görün bugün hardayıq. Görün, Qurban Məmmədovlar hardadır. Mahmud Əli Çöhrəqanlılar hardadır. Zahirən də həqir olsa, zahirən də yoxsul tibisi olsa, bura bir müqəddəs və kutsal ocağa çevrilibdir. Gəlin, Qurban bəyi və tibisini yalqız bıraxmayın. Gəlin səhnəyə, gəlin meydana, savaş başlayıbdı, savaş başlayıbdı və ağır hücumlar var üstümüzə. Sabalan dağı kimi dayanmışıq, dirənirik və düşmənlərə bunu sabit eləmişik ki, biz yumuşaq torpaq deyilik, yumuşaq kəssək deyilik. Yırılmayan, yıxılmayan, çatdamayan, qırılmayan dağ qayalarıyıq, qaya yumuşaq kəssək yox. Əlləri, yumruqları, kəllələri dəyir ha, güzəllənib yıxılırlar. Bunları bitirəcək. Savaş başlamışdır. Azərbaycan Cumhuriyyəti uğurlanıbdır. Azərbaycan Respublikası çalınmışdır, uğurlanmışdır. Əliyevlərin, Heydərizmin işğalındadır. Güney hərəkatını məni 14 il susturubla,
başarırlar bunu. Hatta size danışacağım. Cüneyd'e bile tapıklar bazı asakalları satın alıplar. Aliyev'in elemanları gidirler Cüneyd Azerbaycan'a, icatlanan coğrafyaya, bunları tapırlar ve bunları satın alırlar. Gör hara kimi? Tehran'a kimi? Düşman Tebriz'e kimi? Urmiye, Erdebil, Zencan, Tebriz, Gazvin, Kerez, her yeri gidirler. Ve satın alırlar satılanları. Ve satılırlar da. Bitirirəm ben. Kurban Bey o danışığımızı yol bəyimizle koyacak. Dikkatli olun. Sahnede olun. Bu TV'ni yalqız ve yalnız bırakmayın. Gəlin varlığınızı bildirin komentlerinizle, bəyanilerinizle, subscribe, üzv olmaqlıqlarınızla. Ve eğer bu TV bağlansa ki ihtimali var, onu görürəm. İhyanən hemen ayrı asılacaqdır. Ayrı adından asılacaq. Ya ile bu adından ayrı bir TV asılacaq. Yine yalqız bırakmayın. Ve ben burada muhalifete bunu deyirəm ki, böyük səhv eləmsən. İki səhvim var. Azərbaycanda olan muhalifet. Üç səhvim var. Bölük, parça olmuşsan. Elbette Aliyevler, səhvlər rəhmətli Elçi bəyin sağında solunda olan bayraqdarları zindanlara, bunları ağır işkəncələrə məruz qoydular. Bunların bir dəsi dözü dayandı, müqavimət elədi. Çoxu satıldı. O satılanlar çıx eşiyə, hemen partiya. Qudret Həsən Quliyevlər, Fərəc Quliyevlər, bunlar bənzərlər az deyirlər. Mən baxırdım bir videoya, Azərbaycan prezident seçkilərində, sözlə seçkilərdə gəlmişdi birisi. Mən kim idi bu adam? Olmuşdu aday, olmuşdu kandid. Elçi bəyin alçaq bir elemanı olmuşdu rəhmətli Elçi bəyin tərəfdarı. Keyin Aliyevlərin alçaq bir elemanı gəlib rəhmətli Elçi bəyin tərəfdarı kimi danışırdı. Amma rəhmətli Elçi bəyin özünün və onun xəttinin, fikrinin, onun sevənlərinin, tərəfdarlarının əleyhinə. Hər halda müxalifət bölünüb parçalanmışsan, birləşməlisən, Azərbaycan naminə, vətən naminə, millət naminə, bütün şəxsi, səliqəvi ixtilafları qırağa qoymalısan, birləşməlisən, güc birlikdədir, güc birlikdən doğar və zəfər də böyük güclərdən doğar, hətmən birləşməlisən, Cüneylə bağlı bir böyük səhvim var, birisi var danışır, əziz qardaşımız, BAO'nun başkanı. Deyib, cümlələrinin biri budur. Mahmud Ali bəy ki belə oldu, yəni onu tutdular, iki dəfə deport elədilər, girişini Azərbaycana 14 yasaqlayıblar. O zaman biz Cüneyin qalan təşkilatlarını birləşdirdik. Bilirsən sən bu işin nəyə bənzir? Kərbəlada Hüseynin başını kəsdilər. Yazid də özünü İslam xəlifəsi elan elədi. Çün Hüseynin başı kəsildi, biz məcbur olduq Yazid onun ətrafında olanlarla birləşək. Sən bir kimlərlə birləşmirsən. Hamısı, Həsən bəylə danışdılar, dedilər, ya Hizb-i Tudədir, Marksist, Leninist, Stalinist, ya Çelik Fədai Xəlq əksəriyyətdir, Müsəlman Xalq Hərəkatını məhv eləyən Marksist, Leninist, Stalinist bir təşkilatdır və Sulduz qətlamının failləri, dəfələr deyirəm, mənim ağlım başımdadır, Sulduz qətlamının failləri, bunları başına toplamızan, sən içində sağlam adamlar var, mənə xəbər verdilər, təmiz insanlar da var, böyük şairlər, böyük tarixçilər, böyük ədib və ədəbiyyatçılar, rəhmətli Elçi bəyin ətrafında olan təmiz şəxsiyyətlər, bunlardan da sizdə var, amma bunu bil ki, Aliyev rejimi sənə icazə verməz bu qədər rahat olasan Cüneydə, Türkiyədə, Bakıda, hey mərasim, törən, seminar, sempozyum, konferans içində çox zəhəli Aliyev elemanları var. Ya ola təniz edəsən, ya qapıyı bir yolluq bağlayacaqsan. Bu sənə son uyar, mən bulağı sənətlərini açıqlayacağım. Bir də lider, bir cüzə tapılıb gəlir, yazır,
Mənə sənədlərin faktları ve irayləcinə. Lider sənəd fakt irayləməz. Əl-aqilo yakful işarə. Aqilə işarə kafidir. Öğrenin Türkiye'den. Dövlət bahçeli qaşın dəvəssə. 5 milyon nəfər orada hazırdır. Dedi ki, bir varlığınızı bildirin. Bilirsiniz nə qədər bildirdilər? 150 min insan ülkücü fəqət Ankara'da toplandı. 150 min insan. Lider qaşın dəvədəndə bu bir əmirdir. Gözüyle işarə edəndə müəkkəd əmirdir. Lider danışar. Və danışıqları onun şərəfi və namusudur. Müsəndət danışar. Mədrəkli danışar. Diqqətli danışar. Ama danışdı. Bunlar sənətli və mədrəklidir. Lazım olan yerdə bunu irə elər. Və illa lider haşlatı danışa, deyirlər ki, mədarişi bir ailəcinə. O bitti o. O partiya, o təşlak, o hərəkət bitti. Lider belə deyir, Türkiyədə bir məsəl var. Əmir dəmiri kəsər. Liderin danışığı əmirdir. Ona itaat edərlər. Ya liderə inanma, güvənmə, ya inandın, güvəndin, ona itaat eləməlisən. Her danışığına, tüm benim haberim yoktu, mənə sabit elə. Xeyr, liderin sözü bir əmirdir. Onu eşidersen, itaat edersen. Bütün, azizler, savaş başlamıştır. Eşitdiniz mi? Savaş başlamıştır. Hem Cüneydə, hem Kuzeydə. Dedik, Kuzeydə Respublika uğurlanmıştır. Cüneydə hərəkət müsadir olunmuştur. Mahmud Əli Çöhrəqanlını İran. Kurban Bey'in bir cümləsi var. Sən dəfə dedi ki, İranla Türkiye'nin bir anlaşması var ki, İran'ın əleyhinə orada fəaliyyət olunmasın. O biraz onu mən istah edeyim, o da bu cürdür. Fəqət Mahmud Əli Çöhrəqanlı orada gəlib İran əleyhinə fəaliyyətdə olmamalıdır. Mahmud Əli Çöhrəqanlının 4. bəndində belə yazır. Əmniyyəti heyətlərin görüşündə Mahmud Əli Çöhrəqanlı Türkiyə coğrafiyasına girməməli və o coğrafiyadan istifadə edib İran rejiminin əleyhinə fəaliyyətdə bulunmamalıdır. Ona görə 14 ildir məni təhrim eləyiblər, baykot eləyiblər, əzirlər, sıxırlar və deyəndə də ki, məni elə əzdilər, elə sıxdılar ki, mənim xanımım gedib qap yürüdü. Mənim xanımım yemək yerində aşpazlıq edirdi. Burasını demək istəmirdi. Mənim xanımım zəng elədi ki, barmaqlarım şişibdi. Getdim, dedi mənə pekadinlə, yara çəsb gətirin, yara pansman üçün. Getdim gördüm barmaqları kəsilib neçəsi. Deməyib. O qədər su içində su qabuyan maddələrlə çalışıb ki barmaqları çihliyibdi. Əliyev annacınla neynədin Çöhrəqanlılara? Siz burada varıdınız. Mənə Ermənistan səfiri sizdən daha yaxın oldu. Rus sifarəti daha sizdən yaxın oldu. Mənə ən zəhərli xəncərləri arxama vuran sözdə Azərbaycan səfirliyi oldu. Azərbaycan səfirliyi nə əlindən gəldi? Əsirgəmədi. Gətirdi Mərdan Seyidbəylini buraya və bir Samsonet dolar getdi Cavad Qasetin evinə. Hər şey var. Mədaris, şahidlər hamısı var. Bu alçağı satın aldılar və bu alçaq ihanətini təşkilatımıza və hərəkətimizə elədi. Bugünlə bitdi. Çöhrəqanlı tarix olmadı. Çöhrəqanlı bugünlə ıldırım kimi şaxır. Ama o getirdi tarixin zibil qabına. Ey Azərbaycanın müxalifəti, iki səhvim var. Bir, məni yalqız bıraxdın. 14 ildir Çöhrəqanlını maddi mənəvi, özellikle mənəvi, bugünlə mən maddi cəhətdən ailə olaraq ehtiyacım yoxdur. Yaşayıram, normal yaşayıram Amerika'da, ailə olaraq. Ama hərəkət, təşkilat, mübarizə, onu özür bilərsiniz. İki, baxınız, mən sizin düşmənlərinizlə görüşmədim. Mən Əliyev və onun ətrafı ilə görüşmədim. Onlarla əkiz, şəkil saldırmadım. Amma siz Güney Azərbaycan Milli Hərəkatını bölüb parçalayanlarla, Əliyevə satılanlarla, onun elemanlarına çevrilənlərlə görüşürsünüz, oturursunuz, durursunuz, hətta ona konferans tərtib verirsiniz. Şəkillərinizdə gülə-gülə mütəbəssim halda saldırırsınız, bu onlara kariyer verir, bu onlara dəyər verir,
bu onlara məqbuliyyət verir, bu onlara məşruiyyət verir, bu onlara vecahet verir. Bu işinizden uzaq durun. Mən sizi koruyuram, əlimdən gəldiyi qədər. Siz de Güneydə sadiq və səmimi hərəkətçiləri və o hərəkətin founderların, qurucuların, yaradıcıların və onun ətrafında olan səmimi və sadiq bayraqdarları qoruyub dəstəkləməlisiniz ən azı mənəvi cəhətdən. Uğur bəy, zaman sizinkini buyurun, mən başınızı ağrıtdım. Yox, xoşdur, estağfurullah. Dedim, mən yadınızdan çıxmışam, Yox da, buyurun, buyurun. Getdi bir təbən 25 dəqiqə getdi. Görürsünüz? Deməli belə eləyək. Yox, narahat, vaxtdan narahat olmayın. Önəmli olan xalqa lazım olan sözü deməkdir. Gəlin belə bir şey eləyək. Gör rəhmətli lütfən Elçi bəyin səsini yayın. Onu inşallah onu elə onu istirəm eləyəm. Siz mikrofonu istəyirsiniz söndürün. Mən söndürdüm bax. Aha, əla. Oradan səs gəlməsin efirə, korlamasın. Oldu mu? Əla, gözəl, hər şey gözəl. Əla, gözəl. Elə bir dövlət, elə bir tarix bilmirəm ki, müharibə vəziyyətində olan bir ölkənin hökmdarı olasan, düşmən qarşısında bu qədər aciz, avara, zəlil, öz xalqın qarşısında bu qədər qəddar və zalim olasan. Mən belə bir hökmdar görməmişəm, bu Heydər Əliyev. 22-ci əsrin axırında Azərbaycanda peyda oldu. Mən hələ elə bir dövlət, elə bir tarix bilmirəm ki, müharibə vəziyyətində olan bir ölkənin hökmdarı olasan, düşmən qarşısında bu qədər aciz, avara, zəlil, öz xalqın qarşısında bu qədər qəddar və zalim olasan. Mən belə bir hökmdar görməmişəm, bu Heydər Əliyev. 22-ci əsrin axırında Azərbaycanda peyda oldu. Əsəm vətənlər, dəyərli dostlar, indi diqqətlə ekrana baxın, qarşınıza bir çay qoyun. Burada bir 7-8-11 dəqiqəlik bir söhbətdir. Rəhmətli Əbülfəz Elçi bəylə Mahmud Arif Çöhrəqanlar arasında keçirən telefon söhbətidir. Bunu istəyirəm, hamınız dinləyəsiniz və yayasınız. Təbii ki, bu söhbəti mən ayrıca da yayacağım YouTube kanalında ki, ayrıqda yayınmaq sizin üçün rahat olsun. Dostlar, əsəm vətənlər, paylaşın, bəyənin. Alo? Canım, buyurun. Axşamın xeyir, qardaş. Diqqətlə xahiş edirəm, qulaq asın, əsəm vətənlər. İndi eşidəcəyiniz səs Əbülfəz Elçi bəylə Mahmud Ali Çöhrəqanlının illər öncəsi telefon söhbətidir. Alo? Canım, buyurun. Axşamın xeyir, qardaşım. Çox sağ olun, əhvalı necədir? Öpürəm səni, öpürəm, necəsə? Öpürəm, bağrım atıram, çox sağ olun, lütfürəmsiniz. Ha, yaşayasın. Kefiniz, halınız, balalarınız? Var olun, çox sağ olun, salamları var. Sizin sağlığınız, yaşayasın inşallah, var olasın. Sağlamlığınız necədir? Pis deyirəm, o ağrılar var, hər halda aparanmadı həkim yanına, əməliyyat olmuyor. Elə budur, sakinləşdirici həblərlə, iğnə ilə dövürəm, yaşayıram, hər halda varıq, istəyirəm. Heç yerə çıxmağa icazə vermirlər, hə? Xeyr, xeyr. Ay, ay şərəfsiz, ay alçaqlar, ay yaramazlar, ay vicdansızlar, ay kafirlər. Hər halda özümüzdə o kafirlər. Özümüzdə o imkanət olmadı və eşiyə çıxmağa da İzin yoxdur, elə bu cür qalmışıq, elə ağrı həmişə var, yəni hər vəxt ayıqam, yuxudan dururam, elə cicağımda, gözümdə, başımda ağrı var, gözürəm, təhəmmül edirəm, eləyəmməyəndə iğnə vırdırıram, özüm iğnə vırıram, bu cür həb batıram, belə də bu cür beləsi. Nə var, nə yox, sizin əhvalınızdır. Çox sağ ol, çox sağ ol əzizim. Mən səndən bir şey xahiş edeyim, bəy. Buyurun, mən xidmətinizdə varam. Çox sağ ol, əziz olasan, əziz olasan. Mən o qəzetlərdə nə yazsalar ona inanmam. Mən heç kimlə təfriqə aparmaram buralarda. Mən kim oldu, gəlirlər, mənə laf nə desələr deyirəm, qardaşımsan, bacımsan, laf söy buradakı. Mən heç kimə məsəl üçün demərəm, sən yalan danışdın, demərəm. Təbrizdən, Ərdəbildən olan bir adam mənə nə desə, ondan təfriqə aparmaram. Lütfüz var. Lab o, dilənsiz, filanı, hansısa, desə, mən deyim qardaşlarımdır. Çox siz ona arxain olun, yəni burada
Menden kimse tefrika aparabilmez, aparmaz da yani desele değiller de söz deme dahli yoktu. Ben deyirəm kardeşlerimdi, laf yaxşı eliblər deyiblər, ellerin içinden gelip, ben özüm onlara demişim ki elə mənim haqqında belə deyin. Bu tərtəl arxain ol, o yani bizi, məni heç kim Azərbaycanın nə kuzeyindən, nə güneyindən, nə bir kişisindən ayırmaz. Çok sağ olun, elə o cür deyil, biz sizi bir her vaxt soruşublar, sizin silahdan, partiyadan olan, olmayan, bəzən kuzeylilerden, şumalılardan, sizi çok isteyenler olur. Bazen de mesela iktidar partiyalarından olup demişim o bizim büyük kardeşimiz, bir asakkal, bir mübariz, bir mücahid, vatansever, milletin seven ve onun yolunda varından yokluğuna geçen bir insandı. O hatta yani Öğüt Bey hatta Azerbaycan istiklalını almamıştan Moskova ve Rus zindanlarındaydı. Onu biz azizleyirik, bizim ürəyimizdə yeri var. Böyükdü, asakkaldı ve hürmeti, ihtiramı her işe olup olacak. Bazıları istirilir benden bazı çıkışları, bazı sözleri almalıyla orada mesela iktidar muhalifette problem arasında Tehlikanı mesela filan cinahdandı, filan mesela partiyadandı ya onlarla ilgisi, itibatı çoktu. Biz herhalde coğrafyamızın, milletimizin, mezlum milletimizin ve Azerbaycan'ın hamısının içindeyi ve onun uğurlu günlerin, aydın ve ışık günlerin, parlak günlerin umuruq ve gözlüyük. Ve istemiyoruz ki bizim danışıklarımızdan ve hareketlerimizden biri parmak koyup ve düşmanın değirmanına su akıtsın. Ben sizden iğnenin ucunda inciliğim yok deyim. Orada bazı o tayliler, bu tayliler olur ki vardılar orada. Maalesef sizden yazıklar olsun ki ihtilafı düzlendirirler. Yani arada soyukluğu, fasileni çoğaldırlar, düzlendirirler. Ben onlardan inciymişim, ondan inciyirəm. Yani istemiyorum böyle bir şey olsun. Hassas günlerdi. Çok çok hassas günlerdi, öğünlerde bir yerde bana baştan zeh vurmuşlar, zent ilermişler. Dedim ki, ora Kafkaz'dı. Dünyanın en hassas yerlerinden biri oradı. Çok kuldur, boynu yoğun, kan soran, kan içen tarih boyu düşmanlarımız olup, orada Rus var, Daşnaklar var, Ermeniler var. Ayrı düşmanlarımız bu tayda, o tayda dünyanın her yerinde varımızdı. Biz küler küreye, çiğin çiğine, el ele birbirimizin elimizi sıkmalıyız. Bağrımıza basmalıyız ve milletimizin geleceğine fikirlemeliyiz. Bu tür çiçi ihtiraflarla, seligelerin sergilemekliğiyle arada problem yazmalıyız. Gerek koymayak yaransın. Bunu demişim ben. Her kim zenc edeyim, sual edeyim, bunu demişim. Yani istememişim, dikkat edemişim. İzin vermemişim ki bir söz danışılsın özümle özüme ve onlar ondan su istifade etsinler. Daha ne var ne yok? Kardeşim ben sadece olarak istemiyorum ki yani sen rahatsız olma, fikir verme, düzelecek, burada yoluna koyacağım. İnşallah. Sadece olarak sen de bir şey bilcinen ki and için bizce ben çok mukaddes andım, bu gittiğimiz yoldu. Elədir. And olsun o yola. Senle benim aramdan su da geçmeyeceğiz, söz de olmayacak. Gəti ha, o gazetler, mazetler ne yazacaksa o fitne fesatlara fikir verme. Kimse yalandır diyebilir. Ne deyir desin. Ben bir şey bilirim ki, benim Çeyreqanı adlı kardeşim var. Elədir. Belə qanı, bir canı, bir damarı, bir fikri, bir məfiyası, bir yolu, bir kardeşim var. Ve bunun belə dünyadan istəyirsə fırtına olsun, mənə daxili yoxdur ha. Elədir. Fırtına da olsa da bizə daxili yoxdur. O cürdür. Elədir. İkinci hissəsin deyim ki, sizin belə bilirəm xəstəsiniz, bilirəm çətindir, ağırdır. Bunlar hamısı başa düşürəm. Mən də insanlar da burada danışırıq onu. Ancaq bir hələ ki bir yol tapa bilmirik. Bəli. Allah o yolu açsın, görək nə olacaqdır. Burada
Bahçı'da, Türkiye'de, İsviçre'de, Norveç'te sizden danışırlar. Çok sağ olun. Aa bak böyle bana bak dünen zenci asıp deyibler ki bak böyle bir böyle gazette şekiliniz, fikriniz gedipti. Norveç'te, İsveç'te ben çok böyle fakir elmişim, gurur duymuşam. Ben sizin küçük kardeşi ve milletimin de bir küçük oğlu, nökeri, kulu. Allah eylemesin, Allah eylemesin. Biz kardeşik, kardeşik. Ben yani bu millete, bu millete nökerçilik de, kulluk da, böyle kapısına bağlanmış kölelerinin de iftiharı vardı. Düzdü, düzdü. Ha. Ben de diyorum ki bu milletin ayağına düşeceğiz. Bu millete köle olmak, kul olmak, asker olmak dünyanın en büyük şerefidir. İlerdi. Düzdü, düzdü. Ben hiç böyle izlerim ama öyle bu millete bir layakatlı bir asker olun, bir layakatlı kul olun besimdi ben. Sen bizim... Bu mevcut fakirdi, şerefdi. Sen bizim iki gözümüzsen, senin ile sen... Yani bayraklısan, bayraklarsan... Yok canım bir yerdeyim. Valla hamımız hiç böyle değil. Bu 40 milyon oyanan bir millete öyle. Onlarla lider lazımdı. Eşine çatmır lider. Her halda... Eşime mani olmur. Eşime yerini dar edemir. Burada onlarla liderler olacak. Yetişecek, gelecek. Vardı da bu saat 5'i 10'u. Allah koysa 40 olacak, 100 olacak. Ki ondan sonra bu halkı bir yere yapar çıkarabilsin. Ben burada dostlarıma diyelim ki, kardeşler, bizlerden o günü gören çok az kalacak, onda bir. Onun da çok sağlığını elden vermiş olabilir. Biz bir yolda kadem atmışız ki, diyelim dostlarıma, burada kardeşlerime ki, bu yol tekali dereli, sıldırım kayalı, kestehli taşlı, tikanlı ve korkumsuz bir yoldu. Bəli, bəli. Burada mübarizə milli şərəf, milli varlıq, milli heysiyyət, milli namus davasıdır. Bu yol, burada özümüzü fəda edəcəyik, tam milli varlığımız diri qalsın. Mən bunu deyərək, bizim əqidəmiz, yolumuz, fikrimiz budur. Əsla və əbəda dünyavi fikirlərlə, dünyavi şöhrətlər, dünyavi iftiharları biz istəmiriz. Elə bunun üçün millətimiz bizdən sonra fəxr eləsin ki, belə bir oğullar doğub böyüdüb, nəsarətli, qeyrətli, varlığından geçən və öz bütün şəxsi mənfəətlərin, özəl mənafiyin hamısını milli mənfəətlərinin yolunda qurban verən fədailəri və oğulları varmış. Biz buna fəqət iftihar edirik və bunu arz edirik. Belədir. Azizim, azizim, bir daha da teşekkür ederim ki, sana bir şey edebilmirik, kömek edebilmirik, müalicene bir şey yaratabilmirik. Ancak birce şey teselli, birce şey deyerdim ki, hemşe bil ki benim üreğimdesin ve üreğimde hiçbir zaman da yadından çıkmırsan, üreğimdesin. Kesen ile benim de üreğimdesin, mutakabildi, cidden mutakabildi. Yani burada yüze yüzdi, o hulus, o kardeşlik, o samimiyet, o muhabbet yüze yüzdü, son doludu. Bu ve iller boydu, 10 ilden artıktı ki bu tanışlık olup ile üreğimizde varsız ve cümle cümle bu samimiyet, muhabbet, hürmet, sevgi, saygı hamısı sokalım ve ölen güne kadar da sokalacaktı. Bunu siz mütmainin olun, benim tarafından da mütmainin olun. Evet. Bir neçə adamlar da geldi, bəzi sözlər də danışdılar, yəni yaxşı danışdılar, ha? Yaxşı danışdılar. Bir gün sizin bütün Təbrizdə, bütün güneyimizdə, bütün dünyada nüfuzunuz, adınız götürübdür. Gənclərimizə bir belə ruh verib, bir belə çox gözəl, çox gözəl. Və bir Azərbaycan türkü ayağa durmaqdadır. Azərbaycan türkü öz haqqını anlamaqdadır. İnşallah bu yol uğurlu olacaktı. İnşallah biz onun o ilkin o güzelliklerini göreceğiz. Dalsın da ki nesillerimize, güzel günler nesillerimize Allah kısmet eylesin. Evet, inşallah. Öpürem seni. Ben de öpürem, bağıma basıram. Dostlar dinlediniz mi? Azam edenler. Ey Azərbaycanlılar, ey gənc siyasətçilər, dinlədiniz mi? Siz bəlkə də həyatınızın
en kıymetli anların yaşıyorsunuz. Yaşadınız daha doğrusu. İki büyük şahsiyetin, iki büyük tarihi şahsiyetin, iki büyük liderin söhbətinin şahidi oldunuz. Liderler belə danışdılar. Bu əxlaqı sərgiləyirlər. Mən istəyirəm ki, mənim xalqım söyüş, dedikodu, qeybəti yox. Belə mövzularından məşğul olsun və məhz belə kişilərin, belə əxlaqın təsiri altında formalaşsın, inkişaf eləsin. Əsən vətənlər, dəyəri dostlar, biz indi Mahmud Əli bəyin özündən canlı söhbətiniz davam etdirəcəyik. Mahmud Əli bəy, bu söhbət neçənci ildə olmuşdu? Qulluğuza ərz eləyim ki, 95'in sonlarında seçkilər başladı. Lab sonlarında, son həftələri. 96'da seçkilər oldu. Və ev həbsindəydim mən. Əlbəttə görünür ki, burada bir beyin travması anfaqda olub. Ondan söhbət edir. O hesabla 97-98 hüdudlarında olub bu söhbətlər. Böyük insan mənə zəng edir. Əlbəttə bizə bu imkanı verməz İran rejimi. Həmən telefon kontrolda və belə bir təmasımız olursa kəsər və qət edər. Amma rəhmətli Elçi bəy mənə qurur verir, mənə onur verir, mənə güc verir. Və İran rejimində qorxudur. Açığın deyim, bu təmasların bir ayrı müsbət nəticəsi budur ki, müsbət təsiri budur ki, İran rejimi görür ki, Əbülfəz Elçi bəy kimi nəhəng və dev şəxsiyyətlər mənim arxamdadır. Ona görə, açığın deyim, nədir mən dedim, qorxunu qorxutduq. Məni Təbriz zindanına elə saldılar ki, dedilər, sən buradan ölün çıxar. Dedim, mən buradan çıxaram, amma sizdə bu cürət yoxdur. Millətimizin şiddətlə ehtiyacı var yeni babəklərə, yeni səttərxanlara, yeni xiyabanlərə. Mənim arxamda 660 min mənə səs verən Təbrizli var, Azərbaycan var. Siz bu qələt eləyib, bu cürət eləyib mənim ölümü Təbrizlərə verənməzsiniz. Əgər şərəfiz var, cəsarətiz var, bu işi görün. Və saldılar zindana və ağır işkəncələr, həbslər, filanlar, amma ölüm orucuda başladı. Təbriz zindanı tarixində ilk dəfə bir Azərbaycançı, Türk milliyyətçisinin zindan olmaqlığına, əlbəttə rəhmətli Mühəndis Əmanı da vardı, şahid oldu. Hər halda, əzizlər, bu TV-ni yalnız və yalqız bıraxmayın. Gəlin, üzv olun və subscribe olun, dəstək verin. Maddi mənəvi, mən düz derim təkəm evdə, amma Qurban bəy tək deyil. Mən o düz görəm, Qurban bəyin ətrafında onlar insan çalışır. Buraya gəh çalışmayalar və bu TV ayaqda qalmaya, ya da əgər aktivdirlər, fəaldırlar və çalışırlar, bunlara maddi mənəvi dəstək vermək lazımdır. Bir də lütfən, günləri dünya dəyişiklikdir. Hamının əlində bir telefon var. Mən görürəm, hər kəs oturub telefonuna baxır. Yeriyir, telefonuna baxır. Yəni, yuxudan qabaq, telefonuna baxır. Yuxudan durur, telefonuna baxır. Dünya o telefonda xulası olubdur. Lütfən, sosial medyanın təsiri az deyil. Əzizlər, rəhmətlik Elçi bəyi sevənlər, Azərbaycanı sevənlər, Azərbaycan məzlum millətini sevənlər, özünü vətəninə, millətinə fədai məhsub eləyənlər, əskər məhsub eləyənlər, özünü və çəkdiyi nəfəsləri də, yaşamını da vətəninə, millətinə borclu hiss eləyənlər. Gəlin, meydanda olun. Huzurunuzla düşmənlərin huzurun qaçırın. Varlığınızla mənəvi və fiziki varlığınızla düşməni pərişan edin. Onlara cavab verin. Görüb danışığı. İnsanda nə qədər vicdan, insaf, şərəf olmamalıdır ki, dura bu cür liderə. Bir səs əslə, nə hica, nə kələmə. Bir səs bu cür böyük şəxsiyyətlərə ihanət eləyə, tövhün eləyə, təhqir eləyə. Əzizlər, məni çox yalqızlaşdırıblar. Bir qalıb mənim rəhmətli Elçi bəyim, bir də Elçi bəyi sevənlər. Çalışırlar ki, onu da mənim əlimdən alsınlar. Bu montajlarla. Baxınız, dedim. Mən buna deyirəm ki, mənim şəklim madə, desən dəfə Qurban bəy,
bir benim hakkımda 4-5 dakikalık bir video koydu. Orada bir ben böyle uyuxmuşam. Gözlerim qan çanağına çevirib. Biz ora haradı. Bu əkkas, o əkiz salan, o şəkil çəkən çox mahir birisiymiş. Mən rəhmətli ilk dəfə Bakıya gəldiyimdə rəhmətli Elçi bəyin məzarı üstündə huzur tapmışam. Hamı gözlədi mən danışan. Mən baxıram məzara, məzarın əninə boyuna, məzar daşına inanmıram ki burada rəhmətli Elçi bəy yatıb. Axı mən bizim bunlara ehtiyacımız var axı. O qədər şanssız çıxdım ki mən təqribən fikirləm 2000'lər idi da. Rəhmətli Elçi bəyi ya Alparslan Türkeşi də elə 2000'lərdə biraz oyan buyan hər ikisini əldən verdik. O iki böyük dev lider əldən verdik. Mən yalqız qaldım. İndi məni hər tərəfdən vururlar. Hər tərəfimi kəsirlər. Ayrılırlar. Yalqızlaşdırmağa çalışırlar. Bir qalıb rəhmətli Elçə bir də onu özlərinə yol bəy bilənlər. Onlar da bu təxribatlarla. Bunu yaymış Çöhrəqanlı dedi ki, Elçi bəy rəhmətliyin düşmanları onun haqqında belə deyirlər. Oradan ki mən deyirəm, bu tohini elirdilər, orasını eləyib video, bugünləri düşmənlərimiz vasitəsilə çox geniş bir atmosferdə, geniş bir eriyada, mühitdə yaymağa və təxrib eləməyə başlayıblar. Ona görə nə Qurban bəy, nə onun TV-sini və nə məni, və nə hərəkətimizi, nə Azərbaycanımızı və onun uca millətini yalqız bıraxmayalım. Bir Həsən bəy yaddan bizim atılan gözəl bir sözü var deyə yalan ayaq tutar yerinməz. Qətiyyən narahat olmaq lazım deyə. Düşmən nə qədər sabalasa da Allah haqqın yanındadır. Allah həmişə haqqı qoruyub və doğru yolda olanlara kömək eləyibdir. Buradan da deyim ki, əsən vətənlər, bu söhbətdən siz özünüz gördünüz də, hələ o vaxt sağlığında Əbülfəz Elçi bəy ilə Mahmud Əli Çöhrəqanlının arasında, bir baxın, düşmən heç vaxt ölməyib ha, düşmən həmişə ayıqdır. Ara vurmaq, bax bugün indiki kimi mənlə başqalarının arasında, Mahmud Əli bəy ilə başqalarının arasında gelirlər ha. Eyni metoddur, bundan buna, ondan buna, onun adından buna, bunun adından ona, belə düzə-düzə oradan, o mənə xatırlısı da, səsimi kəsim, bir hissəsini qoymuşlar efirə ki, mən yerliboz olmalıyam, nə bilim, mən Naxçıvan mafiyası müdafiə eləməliyəm. O qədər sadə löv ki, olasan, bu qədər, nə bilim, qərəzli axmaq olasan ki, bu şeylərin, inanasan bu şeyə. Adın professor, ona çıxasan televiziyaya başlayasan ki, qurbanı fişələdik, batırdıq, öldürdük, qulad yedik, bitirdik, öz səsindən. Yəni, budur. Bu metod təzə metod deyil. Əslən vətənilər, ayıq olun. Ayıq olun, ayıq olun. Düşmənimiz olduqca savadlı, düşmənimiz qəvi, çox hiləgər, qəddar və amansızdır. Torpaq üstündə dostlar, milyonlarla insan qurban gedib. Bu torpağı bizdən, bu vətəni bizdən almaq üçün düşmən hər vasitədən istifadə edəcək. Onun birisi də rəqiblərin arası qurmaqdır. Dostların arası qurmaqdır. Bugün məndən Mahmud Əli bəyə, sabah Mahmud Əli bəyə mənə 1000 dənə söz deyiləcəklər. Bizi parçalanmaq üçün, aralamaq üçün. Necə ki, həm şimalda, quzeydə, həm də canıbda, quzeydə, nədir, güneydə. Siyasi xadimlər arasında təfriqə salmaq üçün həmin metod tədbiq olunur, onlar buna bunu deyirlər. İndi bugün Mahmud Əli bəyin haqqında bir ədəb ifadə işlərinin nə idi oğlan adı Mahmud Əli bəy? Rıza. Rıza. Hə, Rıza bəy bir təklif yazıb, onu mən sizə göndərdim deyəsən, baxmadınız ona? Baxdım. Yəni, cavan da, səhvin başa düşüb, etiraf edibsə, çox sağ olsun. Amma bu şeyi bilərsiniz, dostlar, bu tip hərəkətlər deyəmədən davam edəcək. Sən subut eləyənə qədər ki, bunu deyən adam doğrudan bu adamdır. Özüdür mü, yoxsa bu saxta profildir? Ya o niyə deyib, səbəbi nə olubdur? Bunları araşdırmadan heç vaxt cavab verməyə tələsmin dostlar, əzəm vətənilər. Xüsusilə gənc siyasətçilərdən mən xaric edirəm. Qurban sənə haqqında belə bir söz dedi. Elə eşidən kimi dərhal qurban, dədəsi belə, anası belə, yox, belə olmaz. Əvvəl subut tələb eləyən.
Subutku ötürüğe göre doğrudan mı kurban ediyorsa yok? Muhammed Ali Söyrü Qanlıafet Esben Ali'yle doğrudan mı danışıb? Bunu koyun ortalığa. Bu olmuyor olmaya bir götürür yazır orada şeyde Facebook'ta. Yüzlerle adam belə, mən baktım dəhşətə geldim. Mənim tanıdığım səviyyəsində bələd olduğum ziyalılar var, jurnalistler var. Elik elik yazıblar ki, mən götürür yazdım özürəyim ki, cənablar hara tərəsiz sizə? Bu ne belə haşuydu? Ayıp utanmırsınız siz? Kimin haqqında danışırsınız? Mən buradan Mahmud Ali bəsindən üzr deyərək bir şey deyəcəm. Buyurun. Dostlar, Mahmud Ali Söhrəqanlı, söhbət indi Mahmud Ali bəy burada deyə adını çəkirəm, ha, onu bilərsiniz. Deyək ki, hər hansı bir lider, insandır, sizinki kimi insandır. O da bir səhv buraxa bilər. Önəmli olan adamın niyyətidir. Əbu Fəz Elçi bəyə görüb tanıyanlar hamı gözə bilir ki, o adam da hətta onu söyənlər haqqında belə, ona böhtən atanlar, Zərdüş Ərzadə Mahmud Ali bəy bir dəfə o vaxt getmişdi rayonlara, gedib təbliğat aparırdı ki, şey, Əbu Fəz Elçi bəy qız olub tutulub ki, yəni o siyasi fəaliyyətə tutulmuyor. Bu Zərdüş Ərzadənin yaydığı təbliğat idi. Sonra bir çox fikirləşirdi ki, bu niyə belə danışır? Bu ifşa olundu, nə bilim, sübut qoyuldu ortalığa. Hey danışırdı orada burada. Biz bir gün Əfəz bəyə dedik ki, abi bundan cavab vermək lazımdır. Bu ağzı yerlərini danışır. Əfəz bəyin gözəl bir sözü var. Deydi qoyun, danışsın, danışsın. Nə qədər çox danışırsa, bir o qədər özünü çox biabır eləyir. Günlərin bir gün axırda da bu Zərdüş Ərzadə bütün sədləri açdı. Ağzı yerlərini danışdı. Başladı xalq cəbhəsinin strukturunu paralel yaratmağa, nə etməyə rayonlarda. Ya, onu da biz bildik. Əfəz bəy dedi ki, onun dədəsi Əlizadə nə idi o vaxtı mənim məhkəmədə durub üzümə işverəni eləyibdi. Həsən vətənilə diqqətən fikir verin, görün kim, hardan, niyə gəlir? Onun dədəsi Əlizadə durub dedi mənim üzümə, bu bədvaxt edə bilir ki, sabah mən gəlsəm hakimiyyətdə bundan intiqam alacaq. Məmməd Əlizadə de kim idi? Dedi ona görə də, qətiyyən narratov eləməyin, hamı bilir niyə danışır. Amma Allah da özü bilir həqiqət kimin tərəfindədir. Ona görə də çox xahiş edirəm mən buradan cavanlara xüsusilə. Hamını da deyirəm, cavan siyasətlə məşğul olanlara xüsusilə xəbərdarlıq edirəm. Bir şey dəqiqləşdirmədən, sizə deyilən sözü dəqiq araşdırmadan cavab vermək tələsməyin heç vaxt. Üzr istəyirəm, Mahmud Ali bəy, buyurun. Xahiş edirəm. Bəli, o qoyduğu addan da bəllidir. Gətirib oğlunun adını qoyub Zərtüş. Hər halda bəli, bu adam bu cümləni söylədi və cavabını da aldı və mən fəqət dedim ki, bu qədər baş səfərində biri cürət eləyib mənə rəhmətli Elçi bəylə fəqət bu cümləni dedi, o da cavabını aldı və bu qədər. Amma onun dediyini mənim dediyim kimi paylaşmağa çalışırlar. Əzizlər, Qurban bəy düz danışdı, düz dedi, mən qəbul edəcəm. Amma bir məsələ var. Bu Amerikada, bilirsiniz Amerikanın nə idarə eləyir? Bilirsiniz. İnformasiya. Amerikanı media idarə edir. Dünyanı media idarə edir. Bəli, bunu unutmayın. Amerikanı, Amerikalını media təqziyə edir. TV-lər və jurnallar. Həftəlik, aylıq, günlük və TV-lər. Cidden ha, buna inanın. Və hangi media, hangi adayın arxasında durursa, o olur prezident. Və yenə də media idarə edir Amerikanı. O çıxandan sonra da. O prezidenti də onun kontrolundadır prezident də. Onu da o media idarə edir. Arxasında durursa, bir daha seçilir. Durmursa, suqut edir. Ona görə deyirəm ki, lütfən huzur tapın. Gəlin, olun. Hər yerdə düşmən var. Siz də olun ki, sizin varlığınızı hiss eləsinlər. Və onların huzurun qaçırın. Mahmud Ali bəy, üzr istəyirəm. Mən Zərdüş Ərzadənin atasının adını bayaq səhv demişəm. Bura yazdılar. Mübariz Ərzadə. Mübariz bəy. Mübariz Ərzadə gəlib durmuşdu Əfəz Esbəyin məhkəbəsində onun üzünə. Ona görə bugün Zərdüş Ərzadədə, Araz Ərzadədə Əbifəz Elçibən adı gələndə həmişə özdən pis edirlər. Onun əleyinə ağızlarına gələn alçaq-alçaq yalanları uydurub yayırlar və Azərbaycan dövlətə nifrət edirlər. Onların zatında, qanında başqa şeylər var. Elədir. Bugün o Yunus ki var, bugün Ramiz Yunus dönəndə Amerikadan oturub nağıllar danışır. Onun da zatında, qanında erməni var deyə, anası erməni deyə
Bütün məqsədləri ancaq Azərbaycanda ictimai şurda xaos yaratmaqdır. Məqsədləri ancaq Azərbaycan xalqını çöktürmək, toparlamağa imkan verməmək, öz iradəsini ortağa qoyub gücü daha hakimiyyət formalaşmasına mani olmaq ki, Ermənistan və Rusiya öz işlərini görsün Azərbaycanda. İnşallah biz buna imkan verməyəcəyik. Hamı onun açısından qulağını işitsin. Buyurun. Tabii, birliyimizlə, bircəliyimizlə, güc birliyimizlə bunlara imkan verməliyik. Azərbaycan ağır vəziyyətdədir. Həsən bəy danışırdılar, mən danışılana bir miqdara qulaq astım. Bu insan müəllim olub, mən bunu şuurlu və savadlı birisi gördüm və danışıqların məntiqi, normal və istifadə olunan bir söhbətləri var idi. Bu tip insanlarımız olursa, bunlara imkan yaratmaq gəlsinlər, vətənimizlə, millətimizlə, bir günləri gündəmimizdə olan problemlərimiz, çətinliklərimizlə ilgili söhbət eləsinlər. Fəqət bir xahişim var, Həsən bəydən və başqalarından. Lütfən, ən azı bir günləri məhbus olan, həbsdə olan hərəkətçilərimizlə, hərəkətin bayraqdarları və öncülləri ilə ilgili əsla müxalifətimiz olmasın, onları təzif etməyək. Bunu etməyək, onlar fas faşizminin qanlı çəngallarında əzilirlər və sıxılırlar. Və illa bizim Həsən bəylərə ehtiyacımız var, şiddətlə ehtiyac varımızdır və mən sevindim ki, bu qədər təxribatdan sonra, bu qədər əleyhimizə hüzunlardan sonra yine bu tip gözəl və paç müəllimlərimiz bacarırlar və millətimizin haqqında, vətənimizin haqqında dəyərli söhbətlər olur. Mən Həsən bəyin də söhbətlərindən bir şey eşitdim. Qoy bunu deyim, görün ki, Təbriz nədir? Təbriz nədir? Təbrizli nə cürdür? Mən Həsən bəy danışanda ürəyim suldu, gözlərimə yaş gəldi. Nədən? Baxınız, dedi ki, bu millətinə söz vermişdi. Təbrizli yoxsuldur. Təbrizli kasıbdır. Təbrizli məzlumdur. Təbrizli biləyinin gücü və anının təri ilə, qan təri ilə, çörəyini və yavanlığını, çörək pənirini qazanır. Təbrizli iki ayda bəlkə bir dəfə evinə ət ala bilir. Təbrizli sömürcü altındadır. Təbriz deyəndə bütün Güney Azərbaycanı deyirəm. Təbriz, mən həmişə demişəm, Güney Azərbaycanımızın usarə və xülasəsidir. Əsl Təbrizlilər 250 min nəfərdir. Təbrizin nüfusu 3 milyona yaxındır. 2 milyon 750 min nəfəri Azərbaycanımızın hətta filan dağın başında ya dərəyən dibində bir kənd ki 30 evi var, oradan Təbrizdə 1-2 ev var. Yəni Azərbaycanın hər yerindən Təbrizdə vardırlar. Təbrizdə bir bomba patlayanda, bir hadisə olanda həmən bir həftənin içində Azərbaycan hər yerinə yayılır. Bu böyük bir şansdır bizə demiş. Təbrizdə budur. Bir günlə İsfahanın qarşısında Təbriz 300-də bir olubdur. 300 milyon dolar İsfahana xərcləyəndə 1 milyon dolar Təbrizə xərcləyirlər. Əslən, derim sizə, Azərbaycanın Süngün Əhər Qaradağ, Zəncanın Mis, Bakır, Roy, Alaminyom, Sayınqala, Qoru və Qızıl mədənləri və doludur bunları, özünüz lütfən incəliyin, araşdırın, durmayın. Hamısı bunlar çıxardırır, milyardlar dolar. Mən bir məqalə oxudum, yazı sabit eləmişdi. 10 milyard dolar fəqət Azərbaycandan qızıl istihraç olubdur. Hara aparırlar? İsfahan və Şiraz fabrikalarına. Biz ağır və dərin sömürcü altındayıq. Bu məzlum Təbrizin mən səsi olmuşdum. Baba, hamısı böyükdürlər. Dedim, rəhmətli heyətin haqqında mənim cümləm var. O mərhum olanda mu dedim. O dəyərli şəxsiyyətin etdiyi xidməti millətimizə bir millət eləyənməyibdir. Yox, bu dəyərdir. Buna bənzər. Hansı cümləri bu cümləri? O bir millət qədər millətinə xidmət eləyibdir. Mən bu cümləri dedim. Və rəhmətli Zehtabi bir profesordur. Bir böyük şair, ədəbiyyatçı və tarixçidir. Amma əsla bu yalan danışmayın. Hətta bunu istəyəm deyəm, o gün ki, o şəxs gəldi danışdı burada, deyirdi rəhmətli Zehtabidən biz filan. Əzizim, rəhmətli Zehtabi 20-dən çoxdur mərhum olubdur. Sənin neçə yaşın var? 35-36.
Sən rəhmətli Zeytabi dünyasının dəyişində 15 yaşın var idi. Yəni ağzına süt yiyəcəkdi. Sən getdin orada rəhmətli Zeytabi sənə dedi hashtag qurun, hərəkət yaraldın. Həddinizi bilin. Həddinizi bilin. İndi mən nə cür sadiq qaldım. Əvvəla mən az şərəf, heysiyyət, namus, qeyrət sahibiyəm. Mən bir insanam. Mən bir eleman deyiləm. Mən satılıq deyiləm. Bunu İran hükümetinə də bağırdım. Və siz bilmirsiniz, bilirsiniz bunları. Dünyaya gəldi bunlar. Məni Rəfsəncanının muavini eləmək istirdilər. Gəl Tehrana, yazlıq, villa, araba, quruqçu, bodyguard, hər şey. O Rəfsəncanının kültürel muavini. Ya xeycə, vəzir ol, nazir ol yəni. Dedim, baba, mən ustadam, rəsmi universitet ustadıyam. Bundan böyük İranda bu çox dəyərlidir. Təbrizdə Təbriz universiteti ustadı olmaq çox böyük məqamdır. Mənəvi cəhətdən amma ona belə baxar. Uca bir şəxsiyyətdir o. Dedim, mən gəlmədim ki, Rəfsəncanının muavini olam. Mən gəldim İran. İslam Cumhuriyyəti, onun ana əsası çərçivəsində Azərbaycanın qanuni haqlarını müdafiə edirəm. Mən gəldim Təbrizin səsi olam, Azərbaycanın səsi olam, bunun qanuni haqlarını müdafiə edirəm, savunam. Mən gəlmədim Rəfsəncanının muavini olam. O onun cavabı. Əliyev. Seçkilər başlayır, yapım mərkəzində, bizimlə ol, kim danışır məndən? O başı qıvrım. Heliyariyevin muavini yapım başında duran bir şey, indir yapım başında oldu. Başı fır, başı qıvrım. Adı nədir onu, unutmuşam. O, bizimlə ol, gedirik rayonlara, səni Azərbaycan həyyin aparacaq. Mən ne nədir? Dedim, baba, mən bir hərəkətçiyəm, bir əskərəm, mən bütün Azərbaycançıyam. Mən istəmirəm iqtidarın müxalifətin yanında olam. Başır yadındadır, adın vermirəm, onları izlərlər. 5000 dolara baxdı. 2 nəfər, adının əvvəli M və o birisinin də adı ki, o çox köməklilədir, N. 5000 dolarla bir qonaqlıq düzəltdik. Birlik, bircəlik, barış qonaqlığı. Bütün hamını ora dəvət elədik. Dedim, mən sizin birliyinizi, bircəliyinizi, ittihadınızı, ittifaqınızı istəyirəm. Orada hamı var idi. Heydərdən başqa. Heydərin muavinləri də orada idi. Musavatın başı, xalq cəhəsinin liderləri, hamı. Heydəriyevin muavini, iqtidar müxatı orada idi. Rəhmətli Bəxtiyar. Məni bastı bağrına, mən də əlindən öpdüm. Onun haqqında mənim haqqımda onun bir şeiri var. Bir poeması var. Taparsız oxuyarsız. Rəhmətli Bəxtiyarın. Hamurda idi. Mən dedim, sizin birliyiniz, bircəliyiniz, ittihadınız və ittifaqınız uğrunda çalışıram. Bilirsiniz mənə nə dedi mən dönəndən sonra? Dedi, öz yıxılan ağlamaz. Oradan məni vurmaq başlandı. Bir də bilir də mən rəhmətli Elçi bəyə mütəmailə. Onun tərəfdarıyam, onun dayam, rəhmətli Elçi bəyim, mənimlə təmaslarını da bilirdilər. Rəhmətli Elçi bəyim nə qoymuşdu qala ki? Çöhrəqanlı haqları müdafiə komitəsi qurmuşdu. Mən Təbrizdə işkəncələr altında yencilirkən, rəhmətli Elçi bəyim Bakıda çöhrəqanlı haqları müdafiə komitəsi qurub və dünyaya bağırır. Mənim səsimi dünya istimaiyyətinə çatdırır. İndi niyə mən sadiq qaldım? İki amil var. Bir, məndə uşaqlığımdan az da olsa bir zərə kişilik və iyitlik var. Bu qadir mənim babama, böyük babama və atama. Gedin arayın, axtarın, soruşun. Səttarxan Babaxan kimdir? Mənim atam Babaxan və onun atası Səttarxan Çehrəqanlı. Pişəvərinin məclisində Güneyi var. Mişov dağının Güneyi. Biz Güneyliyik, Şəbistərliyik. Onun Ərbənək, Şəbistər Təbriz bölümü var. Ənzab, Şəbistər Salmas bölümü var.
Şəbis Təsalmas bölümünə. Ənzab deyirlər. Mənim babam Səttarxan Çehreqanlı Ənzabın millət vəkilidir. Təbrizdə Pişəvənin məclisində. Elə belə deyir ki, uşaqlıqdan atam içi atasının yanında Məşrutə inqilabında olub. Və rəhmətli xiyabandan hökmü var babamın. Məndə qalır. Mənim babam rəhmətli xiyabanın, yəni atamın atası, müşaviridir və Xoy Salmaz sorumlusu, məsuludur. Onun tərəfindən hökm alıbdır. Bu tip bir ailədə mən doğulmuşam, böyümüşəm. Ot köküs də bitər, anamın bir sözü var. Buyurun. Ot köküs də bitər deyirəm. Təbii, ot köküs də bitər. Baxınız, bizim millətimizin evlatları, oğulları, qızları hamısı şərəflidir. Hamısı namusludur. Hamısı iyiddir. Hamısı mərddir. Amma məndə də az da olsa ayrı var idi. Təhməklə seçkidə Çehreqanı tapılmadı ki. Təbriz Üniversitində türkcə klasını kim açdı? Çehreqanlı. O, onu tədris edən kimidir? Çehreqanlı. Təbriz Üniversitində 35 il qabaq Azərbaycan dil və ədəbiyyatı tarix boyunda Əkincilik fakültəsində kim bu seminarı qoydu? Çehreqani. Tehran tarixində ilk dəfə olaraq Tərbiyyət Müdərris Üniversitində türkcə klasını kim açdı? Çehreqanlı. Baba mübarizə aparırıq da. Dedim mən sizə. Mən 42 ildir, 43 ildir mübarizə aparıram. Seçkilərdə patladı və yayıldı 95-də. Nə cür patladı və yayıldı? Bu bağıran Çehreqanlı ki, mən əlbəttə tramvalar, beyin anfaktlarından sonra buz olmuşam. O zaman daha da gənc, dinamik, üz gözündə bu cür xəttlər filanlar yox, yaşlanmış tipi yox, 35-36 yaşına çıxdım yakın qabağına. Birisini demişlər, oğlum bu kimdir, bu sahirdir, cadugərdir bu. Mənim qulağıma dedilər ki, görürsən məsciddə oturanları, deyim görürəm. Deyir, onların 30 nəfəri Tehrandan gəlibdir. Ki bu adam kimdir bu? Təbriz dəyişməyə xəbərim yoxdur. Deməkdən Təbriz ayağa qalxıbdır. Və Təbriz ki qalxıb ayağa, bütün Azərbaycan günüydə qalxıb ayağa. Mənə deyilə ki, yetmirsən o xalxarın uzqar yerlərinə? Deyirəm, yox. Deyir, şəkillərin onların qəhvəxanalarının divarlarındadır. Baba xalxar çox uzaqdır Təbrizdən. Onun civi səncəbədi. Yetişir Cilan, Mazandaran mahallarına. Kim eləmişdi? Öyrənci oğullarımız, qızlarımız Təbriz Üniversitetlərində 10 minlər, 50 mini aşan Azərbaycanlı öyrəncilər var idi. Baba Çehreqanlı bir deyil ki, olub 50 min yayılıb hər yerə. Və mən qanun çərçivəsində Azərbaycana olan zülmləri açıqlırdım. Və çün adaylar buna aman verməz də. Mənim 400 danışığım oldu. Təh 4 saniyəsiz danışsan, sən tutarlar ömrü sonuna qədər zindanda olarsan. Amma parlamana namizəd İran, İran anayasası və İranda olan qanun təsibəsində bütün intiqadlarını bağıra bilər. Etiraz, intiqad, sənədlə, mədrəklə. Mənim ətrafımı, əlbəttə bu deyim, mən güc mənim deyildi. Ətrafımda yüzlər, minlər doktora, fok lisans, lisans öğrencileri var idi. Muhtarif sahelerde mühendisler, yüksek mühendisler var idi. Mənə bilgiler verirdiler. Mən sənədlə qoydum ortaya. Sən Təbrizdə filan tarixdə Rəfsəncani qazla işleyen petroşiminin külüyün vurmuşsan. Ama qazla işleyen petroşimi fabrikasını Şirazda açmışsan, qurmuşsan. Bunlar cəbərirdi. Deyirin, buyurun, bu tarixdə prezident, rəis cümhur, Rəfsəncan, Təbrizin filan adresində qazla çalışan petroşimi əzim və ana fabrikasının külüyün vurub ki, yəni başlayırıq. Burada bu fabrikanı çəcək. Harada mı titlər? Şirazda. Təbrizdə nə mənə titlər? Millət görür axı. Dizel ilə, qazoil ilə çalışan fabrika titlər. Nə oldu? Təbrizin ətrafında
şu Cüvar ve Serdar'ın böyle Serdar'ın bütün alma, cilas, elçe, üzüm bağları kupkuru kurudu hamısı. Oldu çöl, oldu şurezar, duzlak çöl oldu. Ha bizim bu ejdende ha kalkır dayağa. Mənim danışıqlarımın birisini aparmışdım da, mənim çağırdı məni avacıq makuda, daş makuda o dağların başında bir yerə, Türkiyənin de o əskəri qaraqolu bayrağı göstərirdi. Deyirdi ki, biri sən danışıqların sən neyinir? Deyim, neyinir ki? Deyir, sənin danışığı dağda bir çoban vardı, qoyduq eşitdi. Elə bu etkiləndi ki, dəyənəyini cilastanıdı, elə vurdu, həm daş patladı, həm dəyənə sındı. Elə təsir qoydu danışıqlar. Bu mənim millətim mənə verdiyi gücüdü. Zimnən, mən millətimi atam və anam bildim. Özü də məzlum atam və anam bildim. Özü də əsir atam və anam bildim. Bilirsiniz nə olurdu? Təbbizlər mənlə gülürdülər mən danışanda. Mənlə ağlaşırdılar. Mən tribunun arxasındaykən bəzi söhbətlərimizdə ağlamaq gəlirdi. Mən ağlırdım. Resmen gözləyəmişsiniz. Onlar millət də ağlırdı. Dedilər, bu cadugərdir bu adam. Yəni millət bunun milləti çəkir kontroluna, millətin yüreğine, beyninə müsəllət olur. Belə idi. Bu hərəkət belə yarandı. 400 məclisinə. 400 məclisin bəzən də 50 min, bəzən də evin zərzəmisində 5 nəfərlə oturub danışır. Cəmində bir yarım milyon təbrizi ilə biz danışa bildik bunları. Bu yani hərəkətin başlanğıcı. Bilirsiniz niyə mən çatanmadım bu milləti? Qoysa nə deyir? İndi mən ev həbsindəyəm. Məmməd taşısı gəlib, məni çıxadır, hərdən bir ayda bir çıxadır. Gedirik evin ətrafında olan, yaxınlığında olan bir yerdən soğandan, yeralmadan, pomidordan zaten alırıq evə. Çörəkdən, məsələn, bəzi meyvələrdən. Təbrizdə bir yer var. Adı Gəcildi. Ora başqa doldururlar üstün mən deyən meyvələrini. Qartız, qovun, xiyar. Təbrizlər çox şeydilər. Məğrurdular. Çox, çox məğrurdular. Xasta bir ləhcələri var. O ləhcələri danışmasan sənə kətli deyirlər. Kətli yəni dağdan gəlmiş. Bu da var Təbrizdə. Əlbəttə bu qurur, deyim, ha müsbətdir. Azərbaycanın öbür şəhərlərində bu qurur yoxdur. Bu qurur Farsın da qarşısında Təbrizi qoruyubdu. Təbrizli Farsa da deyil, çətdi. Biri Fars danışanı deyil, bu dağdan gəlib bu. Təbriz məğrur bir şəhərdir. Mən Təbrizdə müəllim idim. Həssas bir insanam. Gedirdim Təbrizdə bu gəcilə. Müəllimçi zamanında. Gördüm ki, baba nə gözəl almalar. Silib parladıb qoyub daşqaya, amma dağdır bu. Metr yarım qalxızıb almaları düzüb, deməkdən mənim tərəfim parlayır, bunun tərəfində olanlar qut yemişdən, əyridən, buruqdan, çürükdəndir. Mən deyirəm, mənə bu almadan 2 kilo ver. Gördüm, doldurub naylona, naylon bir paketə, mənə səsib 2 kilonu verib mənə. Baxırım ki, mən gördüyüm almaların heç biri yoxdur. Mən hətta bunlarla sözdə atışmışdım. İndi sən bax, mən gedirəm gizlicə, ki mənə tanımasınlar, eynəyini qoymuşam yerə, başımı qarışdırmışam, paltarlarım tanınmaz bir vəziyyətdə, yenmişəm, getmişik. Bununla Məmməd taşçı bu yayılıb Təbrizdə. Getmişik bir soğancıya, daşqağın üstündə mənə, yox, almacıya, almacıya. Dedim, Məmməd bəy, 2 kilo almalıq. İmkansız daşqaçı o nümrə bir almaları. Sənə seçib belə. Gördün bu seçiri. Və ən yaxşıların doldurur paketə. Dinmədim mən. Çəkildim biraz qırağa. Anladım ki, bu məni tanıyıbdı. Yo, çəkdi indi parasını, pulunu. Deyə bilirim, siz nə deyir? Deyə döktür bəy. Dedim, niyə bilirsən? Bu məzlum, bu yoxsul ki, var yox hamısı 50 dolardır daşqanın üstündə. Gəlib onunla evinə axşam 3 dolar aparar. 2 dolar qazanca para. Belə deyib, ha? Təbrizdə, ha? Təbriz ləhcəsində. Döhdük bəy, bizim də əlimizdən bu gəliydi, ha? Bax, mən ağladım. Mən ağladım. İndi şərəfman da olsun. Dedim, axı, Təbrizli məğrurdu. Getmişik düyə almağa.
getdik uzağa biraz. Dedim ona bula tanıyacaq ki mənim az getdiyim məhəllələrə Təbrizdə. Getdik Təbrizlərim çox məğrurdu. Əslən sənin tərisimi daşımaz. Heç. Getdik biz mən bir xəta elədim. Təbrizdə bu momotdur. Çənə vurarlar. Bu neçə kilosu deyir məsələn 5 dolar. Mən deyərim baba nə xəbərdir? Bazarlıq. Biz sənə vurmaq deyərik. Sənə vurarlar. O bu biləxərə 3 dolar yarım 4 dolar onu alarlar. Mən başlarım bu düydən biz alaq. Məmməd bəy deyir neçədir? Deyir məsələn 6 dolar. Dedim baba nə xəbərdir? Nə 6 dolar? Bu 3 dolar 4 dolardır. Gördüm bu adam səsim ki çıxdı. Mən gördüm bu etkiləndi, mütəssir oldu. Dedi tamam, nə mənəsiniz siz? Amma bəlli etmiri. Dedim bir tərs bu 10 kiloluqdur. Bunu düydən mən istəyirəm. Diyor, götürdü onu çəkdi. Dedim neçə? Mən də görürəm də 10 kilo çarpı 6 dolar, bu 60 dolar. Gördüm bu da 28 dolar. Dedim bir daha salcına. Neçə oldu bu 10 kilo bir tərs düyü? Deyir 28 dolar. Deyim, axı, mən səndən kilosun 5 dolara almağa razı idim, bu ona 50 dolar. Məsələn, deyim, dolar mola yoxdur, ha. Çünki bunu millətimiz anlır, ona görə tümənlidir orada. Qran, tümən, türkçədirlər. Qran da 5 qran, ya 10 qran olur bir tümən, o da türkçədir. Faslar real deyirlər, yerinlər Təbrizdə real miyəl yoxdur. Real yəni qran. Bir qran, 10 qran, bir tümən. Deyir, döktür bə, bax ha, mən Cilandan aldığım qiymətə sizə verdim. Neçə verdiyimi sizə verdim. Mən gördüm tanıyıbdı. And olsun şərəfimə. Dedim Təbrizdə o qədər məğrurdu ki, çəkər deyə götür. Malıbı aldım kütçüklə. Gördüm tərisi taşçının dalısına qədər dalı kapotuna qoyan daşıdı. İndi mən çıxmaram eşi yaxı, ev həbsindəyəm. Gedirik döktürə. Getdik dəvəçidə, dəvəçidə, münəccim meydanı, dəvəçi. Döktür təba-təbayı, yürək döktürünə. Məmmədlə çıxdı götürüb bunun bəkləndi otağında, gözləmə otağında 20 nəfər var. Həmən döndük. Elə pillələr ki, çiçik pillələr yenirdik, bir yapışdı burada. Döktür, bəy, hara gedirsən? Gördüm, döktürdü. Hə? Dedim, baba, sənin bir aləm mərzin var. Xəstəm var. Götdü mənə parutağına, buzdolabından mənə bir keçdən planına, bir də bir işməli bir şey. Məni sallıyorlar. Bunlar bir gündə olur, ha? İndi mənə nüsxə yazıb. Getmişik Talıq, İmam Xiyabanı deyində. Talıqanın üç yolunda, Talıqanın ağzında bir davaxana var. Onun bir davası döktürü var idi. Yaşı təqribən 10'da 90 idi. Mən dedim, Məmməd bəy, tanıyırlar, get sən içəyə, mən durmuşam eşikdə, baxıram bu şüşəsində qiyabında. Yazıb orada, məsələn, daban çatı olsa bu yağı vurun, mən bu həbbatın, filan işlərə belə eləyin, ola o yalanları oxuyuram mən. Gördüm ki, o döktü, görübdü. Gəldi mən apardı içəriyə. Mən nə cür bu milləti satım? Mən nə cür bu millətə ihanət eləyim? Mən nə cür bu millətə xiyanət eləyim? Məyər ona ihanət eləyənlər azdı. Ona görə ürəkdən sevərsən, ürəkdən sevilərsən, ürəkdən sözün çıxırsa, çıxarsa, ürəklərdə yer alar. Ona görə mən bu millətə sadiq qaldım və dinmədim, sustum, hanım da xanımım qab da yudu, yemək də pişirdi. Əlləri kəsildi, apardım yodunan, betadinlə o çiğləmiş yerlərin təmizləyib, onu mən pansuman elədim. Təbəssüf buyurursunuz, o məsələ. Qurban bəy, söhbətimiz uzandı. Məndə bəzi mühüm məsələlər də var. İstəyirsiniz, mən onlara işarə edeyim ya eləməyim. Bilmirəm, nə cür deyirsiniz? Yaxşı olar, zaman sizdə deyə. Saxıda gələn deyə, çünki mənim də təqdim edəməli materiallarım var. Siz zaten gələn dəyək, olar mı? Zaman sizinki, buyurun. Çünki o qədər gözlə söhbət dəyədiniz ki, cəmatımız da yorulmasın, sizin başlayacağınız yeni mövzular
Elə olsun ki, yadda qalsın, dərk olunsun, başa düşülsün. Təbii, təbii. Mən sizi... Bu hesabdan böyük millətimizi öpürəm, bağrına basıram və uğurlar arzuluyorum. Eşk yaran qalma. Eşk yaran qalma. Bizim təşkil əsgərlərin çox vardı. Azərbaycanı qurtaracaq. İnşallah. Eşk olsun, var olun. Əzəm vətənlər, dəyərli dostlar, hörmətli xalqlar. Yurdumun dört bir yanından millet sel olup axır. Küçeler meydanlar artık milletime dar gelir. Bütün millet bir sesle Türkem diye haykırır. Boynu bükük yaşamak milletime ar gelir. Göylere yükselir bu ses haray haray ben Türkem. Haray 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 ben Türkem. Göylere yükselir bu ses haray haray ben Türkem. Haray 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 ben Türkem. Bu ses Sultan Savalan'ın Səhəndimin səsidir. Bu səs köksü patlaq qalan Ulu Ərkin səsidir. Bu səs milyon milyon Türkün varlığının səsidir. Bağımsızlığa can atan millətimin səsidir. Qurtuluşun dəlisiyəm, dəliqanlı Türkəm mən. Haray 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 mən Türkəm. Qurtuluşun dəlisiyəm, dəliqanlı Türkəm mən. Haray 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 mən Türkəm. Dinləsin bu səsi dünya, yer göy duysun bu səsi. Yoxluğuma fərman yazan əllər duysun bu səsi. Tilsim qırılmışdır artıq, sındırmışıq qəfəsi. Bu səsə qurşun sıxanın kəsiləcək, kəsiləcək nəfəsi. Ölümə meydan oxuyan dəli qanlı Türkəm mən. Haray haray, haray haray, haray haray mən Türkəm. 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 Haray, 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 haray,